İki nare ile bağlı araştırmalar devam edir. Onunla bağlı gələn xəritə ilə Arzunun Türkiyədəki bacısının nə əlaqəsi var? Özünü də gətirmişəm. Xoşqədəm Hidayət qızının Arzunun bacısı ilə görüşü baş tutacaqmı? Qonşu zənginlə də Xoşqədəm xanım gəlib. Çinarə həqiqətənmi xalasının yanındadır? Xəstədir, ağır xəstədir. 18 yaşlı qız evindən 2000 pulu götürüb yoxa çıxdı. İş adı ilə gedib və geri gəlməyib. Əfsanə hardadır? Ağır xəstəliklə mübarizə aparan ata qızı üçün sən axtarırama gəldi. Ata xərçəng xəstəsi, ana xəstə, uşaq belə. Allah heç mi bala dərdinə imtihan edəsin. Amin. Aytənə yardım edən olacaqmı? Sizdən kömək istəyirəm. Gəlin. Qaynananın evindən yoxa çıxdı. Bir il çaydı qızımı görmürüm. Çinarənin taleyini yaşayan daha bir qadın. Nəvəmlə qızımı qaynanası çaladı. Fəridə hardadır? Mən oğluyub öz məqsədlərinə görə. Az sonra sən axtarıram da. Xoş gördük. Hər kəsi salamlayıram. Ekran qarşısında əyləşənlər, bizə baxanlar, dərdini götürüb bizim yanımıza gələnlər. Nə yaxşı ki, varsınız. Rəbbim sizi qorusun, Rəbbim sizə dərd göstərməsin, problemlər göstərməsin və hər şey əla olsun inşallah. Xoşuza gəlir. Çoxdan istəyirdim, bilirsiniz. O gün o Rəhilə balamızın əməliyyatında görmüşdüm. Ay canım Rəhilə, saçlarını istəyirdim onu. Saçlarımı ver mənə. Narınç xanım da getdi özünə maşallah saç qoydurdu belə. Qoydursun, ev yox. Çox gözəl görsənir. Çox sağ olun, çox sağ olun. Bir də ki, mən demək istəyirəm ki, o gün dünən mən olmamışam hayf verilişdə. Baxdı. Bizim əzimiz Rəşid müəllim idi burada. Rəşid müəllim deyir ki, doğuş müəllim, doğuş belədir, yaxşıdır. Təriflədi o ki var. Doğuşu göylərə qaldıran kimdir? Xoşqədəm xanım. Doğuş nəyə görə sizlə evləndi? Doğuş evlənəndə sizə dedi ki, sizin əqidinizə görə, mənim yanımda deyib, Doğuş o sözləri, əqidiyə görə, uşaqlarıma görə mən bir mələk tapmışam və onunla evlənirəm. Allah həmişə Doğuşu da sizi də mehriban eləsin, bir yerdə eləsin. Siz bizim sağlam əqidəli, sağlam düşüncəli, vicdanlı, bir nömrəli aparıcımız. Öpüm də. Canım, çox təşəkkür edirəm. Çox sağ olun. Məni sevirsiniz də. Sevirəm. Mən sevirəm sözünü xoşlamıram. Çox istəyirəm. Yox, niyə ki? Xoşlamıram da o sözdən acığım gəlir. Çünki o sözü çox ucuzlaşdırıb. Hə, düz deyirsiniz. Hə, düz deyirsiniz. Düz deyirsiniz. Sevgi sözünü çox ucuzlaşdırıblar. Xüsusilə də o yolçu olayından sonra, yəni Qazaxıstandan gələn Aygün məsələsindən sonra sevgi mənim, yəni bilmirəm. Sevgi var təbii ki. Amma Özbəkistandan gələn o kişi ilə o sevincdən sonra vabşı mən sevgini nifrət elədim. O nə idi? O nə bir abis bu? Bildiniz də onun uşaqların tapdığı övladlığa verilib. Allah kimsəni, heç bir balanı atadan, anadan ayrı salmasın. Allahım övladlarımızı qorusun. Allahım Aytənimə yardım etmək üçün zəngin, imkanı olan insanların qəlbinə mərhəmət hissini salsın. Ya Rəbbim, Aytənimə xoş bir xəbər verim. Xahiş edirəm hər kəsdən, ekran qarşısında əyləşənlərdən, xüsusilə də imkanı olan şəxslərdən. Mən bura 10 manat gələndə, 50 manat gələndə, 100 manat gələndə və bir də pensiya alan, müəllim, az yaşlı uşaqların o yay tətili üçün yığdığı o pulları görəndə mən sizə açıq deyirəm. Mən deyirəm, bəlkə mən nə bilim, bilmirəm, öz aləmimdə düşünürəm ki, haqsızlıq eləyirəm onlara. Mən zənginlərdən, imkanlılardan kömək istəyirəm. Xahiş edirəm sizdən. Çox az vaxtı qalıbdır bu atanın.
O kız Türkiye'de əməliyyat olunmalıdır. Aytənim Türkiye'de əməliyyat olunmalıdır. Onun arxasınca gedən ata ağır onkoloji xəstədir. Son arzusu kızını sağlam görməkdir. Və bunun üçün də danışılıb hər şey Türkiye'de olacaq. Və onun əməliyyatı üçün 40 min dollar pul lazımdır. Hələ ki, dünən açılıbdır hesab. Hesabda da gətirdi çıxarışı mənə ata, atanın adına hesab açılıb. Yəni, mən sizə açıq deyim ki, kimin adınadır hesab? Aytənin adınadır. Aytənin adına ata hesab açıbdır. Hələ ki, ürək açan heç bir nəticə yoxdur. Yəni, mən, yəni, o qədər azdır ki, məbləğ. Xoşqədəm xanım, əslində o zənginlərin çoxu da elə ağır həyat tərzi gedib çıxıb o yola da. Əgər onlar dönüb öz həyat yollarına baxsalar, bu qızımıza kömək eləyəcəklər. Asanlıqla əldə eləməyiblər onlar o pulları. Ona görə də baxsınlar ki, babiyax siz dediniz, atanın ömrünə az qalıb. Allah ömrü versin. Amin, Allahın möcüzə göstərsin. Amma bu belə bir xəstəlikdir ki, iyrənc xəstəlikdir ki, bunun qarşısını almaq mümkün deyil. Əlaçsız bir xəstəlikdir. Ona görə də ata heç olmasa, dünyadan köçəndə qızını sağlam görsün. Görsün ki, anasına heç olmasa, xəstə anasına nəsə bir stəkan su, çay aparan bir adam olacaq. Mən deyirəm ki, möcüzələr Rəbbimin əlindədir. Bəli. Qoyulan o qədər diaqnozlar var ki, amma Rəbbim son anda elə bir möcüzə edibdir ki, həkimlərin qoyduğu o diaqnozlar belə heç olubdur. Bəlkə də Allahım elə bir möcüzə göstərəcəkdir ki, o möcüzələri yaradan Rəbbim. Heç o ataya da heç nə olmayacaq. Amma Aytənimizə yardım edək. Bu zəhmətkeş atanı sevindirək. Mən sizə qurban olum, ay ata. Mənim canım sizin kimi atalara qurban olsun. Övladını atıb, aliment verməyən, nə bilim, övladına baxmayan, gününü güzəran, öz günü güzəranı yaxşı olub, amma övladı çox pis vəziyyətdə yaşayan nə qədər atalar var. Allahım sizin kimi ataları qorusun. Sizin kimi ataları bu cür sınaqlarla üz-üzə qoymasın. Bir söz demək olar. Nə demək istəyirsən? Axşam yatanda su içmək istədim. Suya içəndə qaldı buramda su, keçmədi. Qaldım mənçini boğula-boğula. Axırda su istəkən əlimdə idi. İstəkən düşdü əlimdən. Heç rəylə bilmədim, axır ağladım. Ağlama, demiş mi? Nəhəsi də qaldım. Bu bir sınaqdır, Aytən. Sinimdən tutundum ki, keçmirdi. Mənim üstümə xəstəxanadan gəldilər ki, o su keçsin, keçmirdi. Su boğula-boğula qalmışdım. Yəni şey yeməkdi, çaydı, bunları içə bilmirəm. İnanın ki, Aytən üçün heç mövsümə belə çıxmaq istəmirəm ki, yetər ki, bu məbləğ yığılsın. Xayiş edirəm sizə. Axırda bir şey edirəm. Yardım edin. İstəcanı edimdən, sırfdan bir yerə ağladım, getdim otağıma. İnanın, bir şey oldum. Olma, biz hər şey yaxşı olacaq. Bu bir sınaqdır. Bu, Rəbbimin sənə verdiyi sınaqdır. Rəbbim sevdiyi insanları sınaqlarıyla, imtihanlarla üz-üzə qoyur. Önəmli olan odur ki, səbr edəsən. Bir dənə Allaha sual verirəm ki, mən niyə belə elədim? Mən nə günahım var idi ata? Başqadan xanım, mənə qızı 15 ildə imtihan verdi. Alışdan gözdən söz deyirəm, gözdən. Mənim nə günahım var idi? Mənim nə günahım var idi ki, mən bu hala düşdüm? Mən niyə belə oldum? Akşam babama deyirəm ki, bizdəki ağlamı sözləyirəm. Akşam babama deyirəm ki, mama, mənə yüzü yadıysə bilmirəm. Boğazımdan keçmir. İnan Allahım, toyuqlara bakıram. Toyuqlar su içir. Onları da həsrətlə bakıram ki, onlar su içir, mən isə bilmirəm.
Sən səbr et, hər şey yaxşı olacaq. İnan mənə ki, yaxşı olacaq. İnan Allah ki. Sevdiyi bəndələrini aytən imtihana çəkməyi sevir. İnan ki, səbr edirəm, amma ki, gözüm çatmır. Çatsın gülüm. İnan bəs... daha yani ki, önümdən hiç üzəyəmişim. Yani ki, fırdan bana balık, Allah bir xırtaya verir düzdü. Oradan geçmir, yemək yad geçmir. Akşam əmim gələ getmişdim. Əmimin arvadı su qoydu ki, içkilər. Mən utandığımdan o suyu içə bilmədim. Bax, Ayten, Ayten, bax. Başa düşdüm, hər şey bax, əlimdən düşür. Bax, bax, dinlə məni, dinlə, başa düşürəm, başa düşürəm. Hayallarım kimi o da əlimdən düşür. Arzularım kimi o da əlimdən düşür. Hər şey əlimdən düşür, əlimdən düşür. Eşitdi. Bax, Allahım səni bura gətirdi. Dinlə, dinlə, bax. Bax, Ayten, bir saniyə. Atamın əlindən tutan da əlimi isir, ona da mən utandıram. Bir dəqiqə. Ayten, dinlə məni, qızım. Dinlə məni. Allah sən, Allahın sevdiyi bəndəsisənsə, bəndəsisən ki, bura gəlmisən. Bura yüzlərlə insan müraciət edir. Növbədə nə qədər insanlar var. Əgər sən... Və sən sentyabr ayındakı efrimizdə olacaqdın. Burada çox təsadüfən hər şey, çünki bizim mövsümə çox az qaldığı üçün, çox böyük də məbləğ olduğu üçün mən bu riskə getmək istəmirdim. Bax gör, Allah səni nə qədər sevir ki, səninlə mən üz-üzə gəldim və baxdım ki, o ata yenə də qızı ilə dayanıb orada brilliant nənənin oturduğu yerdə oturub, mən sənə yaxınlaşdım. Bu nədir? Al, bir dinlə, dinlə. Bu, Allah sənə yol açıb gəlmisən. Allah sənə yol açıb, sən bugün Xəzər televiziyasında milyonlara xitab edə bilirsən. Bəlkə o milyonların içərisində elə biri, elə bir zəngin olacaqdı ki, o sənə baxır və sənə yardım edəcəkdi. Bəlkə kimsə zəng eləyib deyəcəkdi ki, o pulun hamısını mən özüm verirəm. Əzizim, mənim qızım. Burada oturan hər kəs nə zamansa Allahım imtihana çəkibdir. Əsil müsəlman odur ki, Rəbbimin verdiyi imtihandan səbirlə üzü ağ çıxır. Allah bizə nə veribsə, onu bizi sevdiyi üçün verir. Əziyyətləri də bizi sevdiyi üçün verir. Səbr etmək lazımdır. Allah yalnız səbr edənləri sevir. Sən səbr et, sənə Rəbbim yardım edəcəkdir inşallah. Buyurun. Xoşqədəm xanım, o elə bir şeydir ki, mən ölümdən qorxmuram. Allah tanla. Əyləşin, brilliant nənə, əyləşin, yaxınlaşacağım. Bilirəm, nəsə brilliant nənə kömək eləmək istəyir Aytənə. Bizim əməkdaşlarımız yaxınlaşsın brilliant nənəyə. Allah yaxın, ben sana şafa versin kızım. Canım sana kurban olsun. Bu yara yüreğim sana kurban olsun. Allah yaxın, ben sana şafa versin. Sana çok kızım. Sağ ol, çok sağ ol. Buyurun. Ben özüm mümin adamım, namaz kılan insanım. Bizim ailədə hamı namaz kılır. Allah verən candır, istədiyi vaxtı özü alacaq. Rabbi canı edir mənim. Allahdan verdiyi canı ona təhvil verməyə hazıram. Amma ki, qurban olum, Allahdan bir şey xahişim var ki, bir də mən qızıma şəfaat verib, inşallah verəcək də. Əgər qurban olduğumu istəməsək, heç bu gün mənə bura çıxartmazdı. Bəli, bəli. Siz də bir vasitəsi kimi bizə yetirib, Allah canını sağ eləsin, Allah sizi bəxtəvər eləsin. Allah cəmi kömək eləyənləri, anamın da canı sağ eləsin. Bəli. Nə qədər hamı, insanlara yardım hamı edir. Bir neçə gün öncə balaca Zərifəmiz əməliyyat olundu. Siz tamaşaçıların sayəsində. Biz kimik ki? Allah hacı qardaşımızın canını sağ eləsin. Allah ona ömür versin. Zərifə geri qalan 19 min manatı hacı qardaşım, bəli, mənim canım. Allah sizi var eləsin.
Şüvəlandan hacı qardaşım göndərdi o 19 mini. Allah onun canını sağ eləsin. Allah ona... Xahiş edirəm, xanım, əyləşin, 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 lütfən, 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 bizim əməkdaşlarımızı o xanımı əyləşdirin, əyləşdirin. Mən bir kəlmə demək istəyirəm ki, bax, bayramı qəbul eləməyənlər, siz burada bayram gəldi, pul verdi. Deyin görün, 1500 dollar pul verdi, hə? Məni başa düşün, düz başa düşün. Mənim heç kimlə nə düşmənçiliyim var, nə başqa cür münasibət bəsləmirəm. Amma məsələ odur ki, bu adam gəldi, bu xəstə qıza 1500 dollar pul verdi. Hansı müğənni gəlib verib? Kim gəlib verib? İmkanı olanlar, bizə də gəlirlər imkanı olanlar burada. Ekspert qismində də iştirak eləyirlər. Niyə Şəfiqə xanım kömək eləyənlər olubdur? Sən özün verirsən, mən də imkanım çatandan verirlər. Mən də aksiyaya getdim, pulsuz aksiyalarda iştirak elədim. Bəli, böyük məbləğlər verib burada Cahil Şahbazov, Aytən Səfərovanın rəhbərliyi etdiyi sonsuzluq mərkəzi. Siz o at oynadan oğullar, qardaşlar, siz o restoranlarda nə qədər pullar xərcləyənlər, xərcləyini Allah köməyiniz olsun. Amma bu, bizim millətin bir nümayəndəsidir. Bu qız xeylağıdır, bu qadındır, bu gündə qalıb. Allah heç kimi ümitsiz eləməsin. Amin. Allah heç kimi, heç kimin əlinə möhtac eləməsin. Amma bugün bu sizə möhtacdır, əziz tamaşaçılar. İnşallah, qurban olum sizə. Necə ki, həmişə siz kömək eləmişsiniz. Bu xəstə ata, xəstə ana və xəstə qız. Ailə hamısı xəstə vəziyyətindədir, ağır vəziyyətdədir. Buna kömək eləmək Allah yanında da böyük mərhəmət eləmək. Mən bir şey bilirəm, Şəfiqə xanım. Bilirəm ki, insan oğlu ümidlə yaşamalıdır. Bəli. Ümid heç bir insanda ölməməlidir. Və mən ümid edirəm ki, necə ki, Şüvəlanlı hacı qardaşım, qurban olduğum, Zəhrama, biz inanmırdıq ki, 2 günün içində pul yığıla bilər, 2 günün içində yığılıbdır o pul. Geri qalan 19 mini göndərdi və hətta əməliyyatı zamanı başının üstündə dayandı, yenə də kimsə olacaqdı. İnşallah. Aytənimə yardım edəcəkdir. Mənim millətim humanist, bizim millətimiz humanist, xeyrxalq, yıxılanın əlindən tutan, Əziləni qaldıran birdir Şəfiqə xanım və sizin dediyiniz insanlardan da bizə kömək olubdur. Allah onlardan da razı olsun və inanıram ki, yenə də Aytən balamıza kömək edəcəkdilər. Xoşqədəm xanım, edəcək. Burada əsas məsələ bayaq düzdür. Aytənin problemləri çoxdur, ancaq Aytənin düşüncəsi yerindədir, öz fikrini izahat verə bilir. Və o dediyiniz imkanlı adamlar, imkansız adamlar, onlar da yardım edəcəklər. Onlar da bugün yardım edirlər. Sadəcə biz bilmirik, biz nə bilirik? O müğənnidə kiməsə kömək edir, o imkanlı adamda kiməsə edir. Sadəcə Aytən məsələsində bir həmrəylik lazımdır. Bir ürək olmaq lazımdır. Bir dəstək lazımdır. Yəni bu situasiyada, indi bu anda da efirə baxan bu insanlar bu haqda məlumatlıdırlar, kömək eləsinlər. Biz tənqid etməklə onları bu köməyə cəlb edə bilmərik. Mən heç kimi tənqid edəm. Mən sadəcə deyirəm, imkanı olan elə insanlar var ki, əlini cibinə sala bilmir. Əli cibə salmaq üçün möhkəm ürək lazımdır. Güclü ürək lazımdır. Mən razıyam. Ancaq ki, onlar da öz çapında, imkanlı adamlar da kömək edirlər. Sadəcə onlar demirlər ki, biz kiməsə kömək elədik, kiməsə... Aytən üçün hamı bir olsa, bu yaydı. Yox, kimə kömək elədilər ki? Deməlidirlər kimə edirlər. Burada kim kimə kömək eləyir? Söhbət efirdən gedmir, efirdən kənardan gedir. 2 ildir veriliş gedir, mən görürəm də kim kimə kömək eləyir. Gəlin belə eləyək, gəlin ümid edək ki, ümidimiz ən sonda ölsün, ümidlər həmişə yaşasın və ümid edək ki, ən qısa zamanda mövsümə çıxdıqdan sonra geri dönəndə Aytən burada olacaqdı. Mən Aytəni çox təsadüfən, yəni o şərh olayı olmasaydı burada, Şəfiqə xanım deməsəydi ki, xoş gedəm, sən axtarıram, yaraşmır bu, onu sil, kim istəyirsə kimə kömək eləmək. O söhbət olmasaydı, mənim gözüm Aytənə sataşmayacaqdı, Aytən burada olmayacaqdı. Böyük riskə getdim. Sayılı günlər, çox az qaldı biz mövsümə çıxmağa və böyük məbləğdə pul lazımdır. Aytən istəyirəm ki, yayı əməliyyat olunsun. Atasının vəziyyəti haqda danışdım, tez-tez bunu vurgulamaq istəmirəm.
Azərbaycanın dəyərli oğullarına, zəngin iş adamlarına müraciət edirəm. Ürək zəngin. Əgər uzun, bəli. Yo, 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 uzun bir müddət olsaydı, Elnur müəllim, uzun bir müddət olsaydı, bizim o qədər elə insanlarımız var 100 manat gətirib, 200 hesaba keçirib, 500 hesaba keçirib. İndi çox az vaxt qalıbdır. Ona görə hacı, şüvalanlı qardaşım hacı kimi bir ürəkli lazımdır ki, çıxsın desin ki, bu məbləği mən ödəyirəm. Mən onlara müraciət edirəm. Azərbaycanda elə ürəkli oğullar çoxdur. Bəli, var və yardım edəcəkdir. İcazənizlə, mən davam edəcəyik. Nadir müəllim, üzr istəyirəm. Mən qonaqlarımı təqdim edim. Bugünkü efirimizdə sosioloq fəlsəfə üzrə fəlsəfə doktoru Kifayət Cəbi qızı iştirak edir. Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkilimiz Şəfiqə Nağıyeva. Əməkdar incəsənət xadimi bəstəkar Nadir Əzimov. Narın Uşaq Psixologiya Mərkəzinin psixologu Elnur Rüstəmov. Bizim Medera Hospitalımızın dəri zöhrəvi xəstəlikləri üzrə uzman həkimi Türkiyədə təhsil alan... Ən önəmli xəstəxanalarda çalışan Firayə Məmmədova, müğənni Samirə Yusif qızı və kardioloqumuz, həkim kardioloqumuz, o da Türkiyədə təhsil alıb, uzman, orada xəstəxanalarda çalışan həkim, kardioloq Rəşad Hüseynov studiyamızın qonağıdır, xoş gəlmişsiniz. Çinarənin anonsu vardı. Çinarə ilə bağlı araşdırmalar davam edir. Onunla bağlı gələn xəritə ilə Arzunun Türkiyədəki bacısının nə əlaqəsi var? Özüm də gətirmişəm. Xoşqədəm Hidayət qızının Arzunun bacısı ilə görüşü baş tutacaqmı? Qonşu zənginləndə Xoşqədəm xanım gəlib. Çinarə həqiqətənmi xalasının yanındadır? Xəstədir, ağır xəstədir. Az sonra sən axtarıram da. Nə olayım? Çinarə, bir il öncə ekrana gəlsin şəkil. Həsənli Çinarə Cəlal qızı. Dünyada yaşayan bütün Azərbaycanlıların, ölkəmizdə bizi izləyən milyonlarla tamaşaçının diqqət mərkəzində olan bir axtarışdır bu, əziz tamaşaçılar. Sən axtarın böyük axtarışlar yekunlaşdırıbdır, 50 illik, 80 illik, 100 illik. Sən axtarın elə böyük axtarışlar olub ki, Suriyada bitib, İraqda bitib, Əfqanistanda bitib. Amma Çinarə olayı və kəminə olayı onun hamısının üstünü örtübdür. Böyük cinayətlər açılıb bu studiyada. Onlar belə Çinarə məsələsində arxadadır. Çinarə ilə bağlı bir xəritə gəlib, bunu bilirsiniz. Açıqlaya bilmirəm, çünki hər şey dəyişə bilər. Və müxtəlif zənglər, müxtəlif faktlar. Ən son Culfada Çinarəni görən qadın və ən son Solmaz xanımın mənə dediyi o sözlər. Xoş gedəm xanım, siz Çinarəni Türkiyədə axtarın. Mənə deyəcəksiniz ki, o xəritə var, niyə getmirsən o xəritə ilə? Getmirəm. Getmirəm. Bir, gözlədiyim məqam var. İki, Solmaz xanım demir Türkiyədədir. Gedirəm Solmaz xanım Türkiyə. Və Nicat. Çox maraqlıdır Çinarə olayı. Heç kimsə də məndən... Düzdür, çox adam da istəyir ki, Çinarə olayında burada olsun. Dostlar, Çinarə üçün mən kiməsə müraciət etmirəm. İstər ekstrasensi olsun, istər sadə vətəndaş olsun. Onlar mənə müraciət edir. Sözünüz var, telefonumu bilirsiniz. İnstagram səhifəm var, Facebook səhifəm var. Yəni, sosial şəbəkələrdə aktivəm. Yazın fikirlərinizi deyin. Bütün fikirlərə necə ki, bugünə qədər açıqam, yenə də açıqam. Mənə sözünüzü... Yazıb, zəng edib deyə bilərsiniz. Çünki mən elə bir adamam ki, telefonlarımı başqaları götürmür. Xüsusilə də əgər söhbət Çinarədən gedirsə, hansısa bir axtarışımızdan gedirsə, xoş gedəm Hidayət qızı, həftənin 7 günü 24 saat telefonlara cavab verir. Xəstəxanada olanda belə,
ağır vəziyyətdə olanda belə mən telefonlara cavab vermişəm. Xəbəriniz olsun, zəng edin, sözünüzü deyin və Çinara ilə bağlı. Kim nə deyir desin, bu haqda heç düşünmürəm. Bir onu bilirəm ki, bu yoldan heç kəs çəkindirə bilmədi məni, çəkindirməyəcək də. Çinara ilə bağlı xəbəri mən sizə verəcəm. Mən xoş gedəm Hidayət qızım. Burada, Xəzər televiziyasında sən axtarıram da. Sadəcə birazca səbr edin. Bütün yolları ki deyirlər, hamısına da bir-bir gedəcəm, hamısını da sizə göstərəcəm. Amma son xəbəri xoş gedəm Hidayət qızı sizə milyonların qarşısında deyəcəkdir. Davam edək. Əfsanə. Hacıyeva, əfsanə. Yoxa çıxdı. İş adı ilə gedib və geri gəlməyib. Əfsanə hardadır? Az sonra sən axtarıram da. Hacıyeva, əfsanə, Əli, pənah qızı. İyun ayının 22-sində evdən 2000 manat pulu və sənətləri götürüb çıxıb gedib. Ana burada mı? Burada. Gəlsin studiyaya. Türkmenistan'da illərdə axtardığımız Ceyran. Qardaş 1990-91-ci illərdə həyat yoldaşı ilə birlikdə bacısını Türkmenistana satıb əziz tamaşaçılar. Həmən bacını axtarmaq üçün Gülzar xanım bizə müraciət etmişdi və bugün studiyadadır. Buyurun studiyaya. Bacıdır. Bacı, o birisi qardaş satıb. Bəli. Bekdurduyeva Ceyran Səməd qızı. Türkmenistana satılan onlarla qadınlardan biri. Bilsəz ki, nə qədər axtarışımız var orada. Bilsəz ki, nə qədər axtarışımız yekunlaşıbdır və bəzilərinin nəticəsi o qədər dəhşətli və ürək ağrıdandı ki, elə analar və bacılar var ki, onlara xəbər verməyə belə cəsarət edə bilmirəm, əzizlər. Digər axtarışlara keçək. Müsəlov İsmail Rasimoğlu, yazıq ana, zəhmətkeş ana, qınanılan ana, günlərdir burada oturub göz yaşı tökən ana. Bircə şey deyim sənə, İsmail həyatdadır, bil, əmin ol. Bunu mən inanıb deyirəm sizə. Mürsəlov İsmail Rasimoğlu. Hər kəs ananı qınıyır ki, niyə gəlir ana? Axtarma oğlunu, elə qohum əqrabasının içində də. O anadır, siz onu dərk etməzsiniz. Ən pis övladınızı belə bağışlamağı bacarırsınız, əziz analar və atalar. Sizi yandıran, sizi incidən, getməyəcəyəm daha, bitti artıq övladlıqdan çıxartdım dediyiniz övladınız üçün son anda gözyaşı tökürsünüz. Qınamayın. Bu ana da olmalı. Xoşqədəm xanım, bilirsiniz, yaxşı evladın yanında durmağa nə var? Yaxşıdır, yaxşı qıraqda durur, ailəsini saxlayır. Ana odur ki, pis evladın yanında dursun, pis evladı yıxsın. Mən bu evladımı tapana qədər buradayam, tapmalıyam. Onun ya ölüsü, ya dirisi. Mən onun arxasında duracam, ailəsinin arxasında duracam, ölənəcən, nəvələrinin arxasında duracam. Əgər həyatdasansa, bizə baxırsansa, qurban olum, çıx. Bax bu anaya, sənin arxanda dayanacaq anaya. Qurban olum, çıx. Hər ana. Müalicə də elətdirəcəm. Hər ananın işi deyil ki, ona əzab əziyyət verən, başına misibətlər açan oğlun, qızın arxasında dayansın. Bu sənin anandır, çıx bura. Dur, qurban olum. Devam edək, verin mikrofonu, digər axtarışlarımıza keçək. Şahin. Məcidov Rəşad Adil oğlu axtarılır. Rəşad tapılmışdı. Yox, tapılmıyor bu. Qəhrəmanova Ayşən Namizət qızı axtarılır. Bayramov Mirzəcan Bayram oğlu. Şəfiqə xanım məlumat verəcək reklamdan sonra. Çünki bir zəng gəlmişdi. O zənglə bağlı Şəfiqə xanım danışıb. Yox, araşdırmaq varlıq hələ yox deyirsən. Yəhiyyəv Nizaməddin oğul bəy oğlu axtarılır. Mehdiyev Əli Zamin Əli Mirzə oğlu axtarılır. Rusiyada Əliyev Rahil Müzəffər oğlu axtarılır. Rusiyada Nəzimov Vaqif İsi oğlu axtarılır.
Rusiyada Əskərov Xəyyam Teymuroğlu axtarılır. Azərbaycanda Hüseynov Dəmir Hüseynoğlu axtarılır. Türkiyədə Əhmədov Asəf Əsədoğlu axtarılır. Rusiyada Nəsirov Səbuhi Cümşidoğlu axtarılır. Tamaşaçıların içərisində axtarışlar var və sabahları bizim efirimiz sırf səni axtarıramla bağlıdır, əziz tamaşaçılar. 5-ci gün bilirsiniz ki, bütün efiri səni axtarırama həsr edirik və əfsanənin anası. Qızınla münasibətlərin necə idi? Mikrofon var, mikrofonu bu tərəfə qur. Yaxşı idi. Bütün dərdini, problemini sənə deyirdi. Yox, problemini demirdi heç vaxt mənim. Deyirsən ki, qardaşı öləndən sonra psixoloji durumunda problem var idi. Qardaşı niyə öldü? Qardaşı qıza görə. Hansı qıza görə? Bir qız istədi. Bir qız istədi. Elə əfsanə ilə bir yerdə işləyirdi. Əfsanə ilə bir yerdə işləyən qız istədi. Aha. Dərzidə işləyirdi. Aha. Sonra o qızı istədi oğlum. Sonra qız pis yoldaydı. Yəni. Necə yəni? Bacı öz qardaşını pis vərdişləri olan bir qızla mı tanış edib? Sonradan bildi. Əfsanə sonradan bildi. Əfsanə o vaxt bilmirmiş. Yox, bilmirdi. Gəldi mənə dedi ki, mama belə. Mən də dedim, onu qardaşından gizlətmək lazım deyil əfsanə. Demək lazımdır. Demək lazımdır. Mən də dedim ki, oğlum, bəs belə bir şey var. Dedim, mama, yalan söhbətdir. Bu qızın pis qız olduğunu sizə əfsanə dedi. Bəli, əfsanə özü dedi mənə. Əfsanə özü dedi mənə, Qadəm xanım. Sonra oğlum o qızı çox istədi. Haradasa bir 5 ay, 6 ay, 7 ay istədi də mən deyəndən sonra. Yəni qıza görə intihar elədi? Bəli, Qadəm xanım. Və sizə də demişdi ki, mən qıza görə intihar edəcəm. Ay ana, siz oğlunuzun intiharını mı seçdiniz? Axı, sizə dedi ki, ya o qızı alacaqsan, ya da intihar edəcəm. Oğlunun intiharını mı seçdin sən? Yox, yox, mənə elə söz deməyib, Xoşqədəm xanım deməyib mənə. Dedim, gedəcəm elçi. Deyibdir sizə. O, yox, Xoşqədəm xanım, oruçluq idi. Dedim, oğlum, qoy oruçluq çıxsın, gedib alacam qızı sizə. Ona ümidini itirmə deyəcək. Sizlərin köməyi ümitsiz olan neçə-neçə insanlara ümit verəcəkdir. Lütfən, lütfən bir ürək olaq. Əgər bir insan bu xalqa arxalanırsa, deməli, onun arxasında görür necə böyük bir qüvvədir yəni. Bəli. Millətimizə, dəyərli oğullarımıza, dəyərli bacılarımıza, hacılarımıza, İmanlı, mərhəmətli, fərq etməz gündə neçə, nədir, ildə neçə dəfə ziyarətə gedib. Ziyarətə getməyən, amma qəlbi Allah eşqi ilə döyünən, mərhəmətli, imanlı nə qədər insanımız var ki? Birincisi, Xoşqədəm xanım, sizi salamlayıram ki, belə böyük mövzudur bu, oradan böyük mövzudur və ağır mövzudur. İkincisi, bu kişiyə atasından mən doğrudan da fərəxtlə deyə bilərəm ki, bizdə Azərbaycanda belə kişi var, belə ata var. Bu zarafat döyürək, bu uşağı belənişinə vəziyyətdə, özü belənişinə vəziyyətdə. Çox pis, acınacaqlı. Mən buradan müraciət eləmək istəyirəm bizim xalqımıza, bizim oradan gözəl xalqımız var. Hesab edirəm ki, bu bəstəkar Nadir Əzimovsuz, mənim axtlarım sevmişsiniz, çox istəmişsiniz. Mən çox sizdən xahiş edirəm ki, hər əviz 9 milyon axaridən necə anı? Burada 40 min dolar, nədir ki? Hər əsə 1 dolar. Nə deməkdir bu? Kinarə ilə bağlı araşdırmalar davam edir. Onunla bağlı gələn xəritə ilə Arzunun Türkiyədəki bacısının nə əlaqəsi var? Özüm də gətirmişəm. Xoşqədəm Hidayət qızının Arzunun bacısı ilə görüşü baş tutacaqmı? Qonşu zənginə də Xoşqədəm xanım gəlib. Kinarə həqiqətənmi xalasının yanındadır? Xəstədir, ağır xəstədir. Az sonra sən axtarıram da. Humanist, mərhəmətli, yıxılanın dediyim kimi əlindən tutan bir xalqdır və heç kəsə göstəriş üçün kiməsə də kömək etmir. Sadəcə mərhəmətli və... Bəli, bəli. Sevər yardım edən xalqıq və inanıram ki, Aytən üçün də bütün xalq bir yerə yığışacaq və inşallah sentyabrda yaxşı bir vəziyyətdə biz Aytəni görəcək. Aytən, əsas sənin düşüncəndir yerindədir. Marketlərdə bu saat
bizim aparatlarımız var. Bank Respublika yazıp orada çörek için, adi bir şey için giren insanlar. Yani hiçbir şey değil. Bütün halkın, milletin birleşmesiyle biz bu kızımızı ayağa kaldırabiliriz. Kaldıracağız, bu aileye kime edeceğiz ve efsane meselesine dönek. Efsane meselesine dönek. Demek deyirsiniz ki, oğlunuz o kıza göre intihar etti. Oğlunuzun hansı hastalığı var idi? Diyebilmirim. Niye diyebilmirsiniz ki? Oğlunuzun hansı hastalığı var idi? Ben oğlumun hastalığı olmayıb. Yok idi hastalığı. Yok hastalığı olmayıb ama kız... Şeyler. Yok gizletmirim Şefka Hanım. Deyiləsi şey değil ona göre Şefka Hanım. Deyiləsi değil. Yaş koyun mənə desin mən bilmirəm görək nədir. Mənim səsimi alın. Aydındır, aydındır. Burada deyilməyəcək bir şey yoxdur, ama siz eğer istəmirsinizsə, mən də heç nə demirəm. Yəni sizin burada istədikləriniz olur. Əfsanə niyə qaçdı evdən? Əfsanənin heç bir psixoloji durumunda problem olmayıb, daraşdırmış. Xoş qədəm xanım var. Var, onu qoşu. Hani kağızınız? Kağız getmədi mənə, dün əfsanə. Ay xanım, bir baxın onun üzünə, gözünə, psixoloq oturub da burada şərh eləyində. Xoş gədəm xanım, bir də gördü, otururdu, gülürdü. Yox, ailədəki problemdən söhbət gedir. O da anadır, yazıq nə eləsin, ailədəki problemi qoyur arka pulana. Gülürdü mənə, deyirdi. Əgər sənin qızının psixoloji problemi var idisə, 2000 manatı niyə götürüb gedirdi? Bu deyim də pul aparmıyordu da. Özü elə geyinib çıxıb gedirdi evdən. Biz de aktarıydık. Şefika, niye danışmırsınız Şefika Hanım olanda? Mənim için maraqlıdır. Şefika Hanım olmayanda... Şefika Hanım, mənim bacımdır Şefika Hanım. Şefika Hanım olanda... Problemim yoxdur, çok güzel münasibətimiz var. Sadece... Deyirsiniz anca o danışsın. Yox, demirəm anca o danışsın. Siz bilirsiniz kimi onu deyən deyilən. Sadece o kadar bir-birinden ağır dalbadal. Mən həzm eləyə bilmirəm, mən özümə gələ bilmirəm. Ama siz sosiyologsunuz, siz belə şeyleri daha yaxşı bilirsiniz. Çok ağır mövzulardır. Mən Aytəni heç həzm eləyə bilmirəm, özümə gələ bilmirəm yenidən. Oğlu intihar eden bir kadın, ondan sonra o birisi, ben özümə gələ bilmirəm. Böyle bakıram ki... Yani bu bütün cəmiyyətlərdə olan talelerdi ve yani bizler de bunu başkalarına, elə daha dəhşətli taleler izleyirik Türkiye'de, başka ülkelerde. Bu mariflendirici bir verilişdir, mariflendirmək içindir ki, bu eləməyin belə şey. Yardım belə götürəndə bizdə çoxdur. Bugün insanlarımız bir-birinə dəstək olurlar, bir-birinə həyan olurlar. Hansı müstəvidə fərqi yoxdur. Yani, belə deyək də, indi bunu bölməyək də zəngin, varlı, kasıb söhbətinə. İnsanlar kasıb da kömək edir, varlı da kömək edir. Allaha and olsun, mən bir şey deyim. Bu saat o qədər kasıb insanların, o tamaşaçıların ekran qarşısında oturub, ürəyi sızlayır ki, o qızı kömək eləsin. Amma əlindən heç nə gəlmir. Bütün hallarda yardım edir. O qədər insanlar istəyir. Amma o qədər zəngin, mən heç kimi pulunu Allah yetirib, yaxşı eləyib yetirib. Kimi hər yeri özünə görə yetirib. Amma məsələ odur ki, o qədər zəngin insanlar var ki, deyir, nə bilim, danışır, amma əlin cibinə salmır. Əlin cibə salmaşın ürək lazım ancaq da xayiş edir. Ancaq məsləhət verir. Neyinirəm ki, o belə deyək, böyük nələrəsə sahib olmağa, böyük pullara sahib olmağa. Ən böyük zəngin hər zaman deyirlər, qəlbi zəngin olan insandır. Milyonu olub, amma onu xərcləməyi bilməyən, yardım etməyəni neyinir? Elə bilir ki, o dünyaya götürəcəkdir. Vallahi o dünyaya apara bilməyəcəkdir. Siz deyirsiniz, elin gözü tərəzidir. Həqiqətən də elin gözü tərəzidir. Məsləhət verməklə deyil, hamı görür ki, nə nədir. Məsələ ondadır ki, götürək özümüzə ki, o uşaq deməli, bizim birim, mənim sizlə işim yoxdur. Ümumiyyətlə deyirəm. Ümumiyyətlə mən ümumi mənada deyirəm. Götürək onu ki, o bizim uşaqlarımızdan biridir. Bax, belə biri. Ürəyimiz patlayar. Əlbəttə ki, mən o uşaq üçün bu kişi... Təkini deyəcək ki, Allah göstərməsin. Bu, indi bu, qız bu həyatı yaşayır.
biz buna kömək eləməliyik. Şəfiqə xanım, bu kişi nümunəvi bir atadır. Ona görə də mən hər kəsə deyirəm, həmişə mənə deyirsiniz, Xoşqədəm xanım, bu pislərlə yanaşı bir nümunəvini də, bak, nümunəvi atadır. Bəli. Qızı üçün nələrindən imtina edib, ağır xəstə olasan, amma qızın üçün yollara düşəsən, gedib 3 bankdan kredit götürəsən, Türkiyəyə qədər aparasın. Birini krediti verib qutarmaq olmur, 3 bankdan gedir. 3 bank. Bir yoldaş var idi, bizim millət döyüldü. Əfsanədən Aytənə keçdiyik. Həmişə, çünki Aytəndən mən heç çıxa bilmirəm. Həmişə... Kömək edin, mən sizə də müraciət edirəm. Sizin ətrafınızda olan bütün insanlara müraciət edirəm ki, Aytənə yardım etsinlər. Deməli, həmişə qeyri-millətlərə, qeyri-azərbaycanlılar küçədə dilənçi görəndə ona kömək edirdi. Mən dedim ki, bir dəfə mən sizi görməmişəm ki, siz azərbaycanlı dilənçiyə pul verəsiniz, deyir. Mən azərbaycanlıya bir söz niyə görə vermirəm? Çünki azərbaycanlılar o qədədir bir-birini dolandıran millətdir ki, mən bilirəm ki, o azərbaycanlının qonşusu, o azərbaycanın uzaq-yaxın qohumu ona kömək eləyəcək. Amma digər millətlərdə sizin qədər oturuşmuş belə bir ənənə yoxdur. Həqiqətən də bugün xeyr-xaxlığı biraz öncə Elnur müəllim vurguladığı elə o məsələdir. Biz bir çox ölkələrin verişlərinə baxırıq nə, amma... Bizim millətimiz qədər bir-birinə yardım edən, əl tutan ikinci bir millət dünyada yoxdur. Bu bizim qanımızda, qanımızda, genimizdə, bu bizim artıq oturuşmuş bir dəyər sistemimizdə. Hərkəs yardım edir. Gəlin biz bu xanıma dönək, bu əfsanənin məsələsinə. Əfsanə demişsiniz ki, bizim əməkdaşımıza ki, bəlkə də əfsanə həyatda yox. Nəyə əsasən demişsiniz? Nə bilim, çünki arvadlar bir arvadla yazışırdı o. Deyirdim, əfsanə kimdir, deyirdi, iş yoldaşımdır. Deyirəm, bəlkə kimsə başını toladım, aparıb. Mən belə başa düşürəm. Toladıb aparıb da, onu da aparıb da olaraq. Mən belə başa düşürəm, Şəfqə xanım. Onu da aparıblar. O kimin matı dələ ona görə götürüb çıxırlar. Bilmirəm. Kimsə örgənib məsələ deyirdi. İndi Xoşqədəm xanım axıma çox gəlir edirəm. Mən onların yetimçiliyinə böyütmüşəm, mən onlardan nə əziyyət çəkmişəm, bir göydə Allah bütün. Amma ölməyib, çünki... Ölməyib, yox. Amma sənə bircə şey deyim, narahat olma, bu qızı öldürməz özü. Rahat ol. Rahat ol. Belə bu gündə bu vəziyyətdə yaşayan anasından 2000 markı... Qızın, amma bəlkə də qızınız daha öncələr intihara cəhd eləyibdir, elə ona görə elə düşünürsünüz. Qardaşından sonra çox, çox... Qardaşından sonra dəfələrlə intihara cəhd eləyib. Bəlkə yalandan gəlib o qız üçün sizə demişdi ki, qız pis yolların yolçusudur, qardaşım onu almasın. Sonra da vicdan əzabı çəkib ki, yalan danışdı və intihara cəhd eləyibdir. Vallah, alırdım, dedim, əfsanə elçi gedəcəm. Başladı, desən... Küçə qızını alasam, mama, oğlundan əl bir olub, indi qalmışam xəstə uşaqda. Allah bunu götürməz. Bəcəm qızını da sevdiyi adam var, o da bilir. Yox, yox, mənim qızım çox, yox, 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 inanmıram. Çox deyəndə ki, sevmək normal bir hissdir. Kimisə sevirsə bu çox, nədir ki? 14 yaşında qızlar sevirir. 7 gündür, niyə zəng olur? Qızınız daha öncə polisə düşübdü? Yox. İfadə alınmayıb qızdan. Yox, dərman içib, hə. Dərman içəndə polis gəlmişdi. Hə, düşüb. Zəhər içmişdi qızdan. Yəni, zəhər içib, son dərman. Nə üçün? Bir dəqiqə, bir dəqiqə, deyən, deyən, deyən. Qardaşına görə. Niyə? Qardaşına görə, hə? İnanmıram qardaşına görə. Qardaşına görə. İzahatda yazılır. Hədə qorxu gəlmişsiniz də. Mən. Bəl. Qədəm xanım, yalandı, böhtandı. Baxın, mənim dəyərli anam, gəlmişsən bura, burada hamıdan da səni müdafiə edəcəyəm. Arxanda da durmuşam. Hamıya da bura gələnlərə deyirəm ki, siz bura ümid yeri kimi gəlmişsinizsə və biz bir axtarışa çıxırıqsa, heç kimsə burada sizə nəs eləyə bilməz. Axıra qədər də gedirik, kömək də eləyəcəyik. Yanında da varam, mən Xoşqədəm. Amma məsələ bundadır ki, hər zaman sizdən bir xaişim olubdur ki, ən böyük biclik düzlüktür. Ya, düz desələr. Bizi əyri yollarla aparma. Qoyma Xoşqədəm dağa daşa dırmaşsın. Elə düz yoldur da. De, qoy mən bu düz yolu gedim də. Ana, yalan danışırsan. Yox, yox. Ana, qızın sənə görə intihar edib. Ana, oğlun sənə görə intihar edib. Tamaşaçılardan üzr istəyərək deyirəm bunu. Hər dəfə mən bir çox şeyləri gizlədirəm. Amma indi bu məqamda gizlətməyəcəm ki, bizim o biri ailələrimizdə analar uşaqlarını buna məcbur etməsinlər. Hər dəfə gizlədirəm bir çox talilərdəki ay bunu buradan tapdım. Bu qadanın evində idi. Düzdür, elə şeylər var ki,
Allah belə yalan danışanda keçir sənin günahından. Çünki qarşındakının yaxşılığı üçün edirsən onu. Ancaq elə şeylər də var ki, mən bunu gizlədə bilmirəm ki, o bir ailələrdə bu olmasın da. İndi sən başdan ayağa yalan danışırsan. Xoşqədəm xanım, mən nə yalan danışırsan. Aparıblar, izahat alıblar. Qızına hədə qorxu gəlmirsən. 16 yaşında qızı işləməyə sən məcbur etmirsən. İkinci dəfə ailə qurmusan. Qurmuşam. Həyat yoldaşın hanı? Yoxdur. Niyə yoxdur? Yoxdur. Nə vaxtdan yoxdur? Çoxdan. Övladları var? Var. Bəs o öz qızına gedib çanta alanda, paltar alanda, bu qızları işlədəndə, bu uşaqları çalışdıranda sən nə edin? Ay ana. Ay ana, ay bacı. Qızım, cəmaat ərə gedir ki, uşağını saxlasın. Bu ərə gedib iki uşağını da bədbəxt elə qoyur ora. Uşağının biri xəstə, Allah köməyi olsun. Birini öldürdün. Ha. İkincini heç olmasa qoruyardın, mənim dəyərli bacım. Heç olmasa bu qızı qoruyardın da, sənin ondan başqa daha heç kəsin yox idi axı. Daha neynir qız o evdə oturub, mənim başım. Bu ər evladdan necə şirin ola bilər, mən başa düşmürəm. Evladdan şirin nə ola bilər axı? Bu uşaqlarımı tutmuşam. Yox, nə ər, ər, ər. Nəyvə lazım idi sənin o ikinci ər? Uşaqların da bu günə düşürdü. Nəyvə lazım idi? O uşaqlara da travma olur, ikinci ər gələndə uşaqlara travma olur. Baxın, yazırsan, qızın məktub yazmışsa sənə gedər. Normal olsa, ha. Xoşqədəm xanım, heç nə yazmayıb mənə, böhtan. Sənin qızın gedərkən evdən 2000 manat yox, 400 manat götürüb, mənim gözəl anam. Xoşqədəm xanım, yalandır, xoşqədəm xanım. Görürsünüz, hamısı böhtandır. Məktub yazılıb, qızım gedəndən sonra WhatsApp-la, polisin əli ilə. Siz birinci həyat yoldaşınızla rəsmi nikahdaydınız? Yox. Birinci həyat yoldaşı. Bu uşaqların atası ilə rəsmi nikahda deyildi. Ondan ayrılmamış, o Elşənlə münasibətlər qurmuş. Yox, elə bir ki, mən çıxmışam evdən, məni döydü, öldürdü, içirdi. Döydü, öldürdü, sən də qoşuldun, Elşənə qaçdın? Qaçmadım, papam evinə getdim, ata yordum. Elşənlə getdin amma. Yox. Yox, xoşqədəm xanım, yox. Ayıbdır, açılır ev şey. Elə olmayıb. Bu nə lazımdır, döyüb öldürdü. Sırası qız arvad evdən qaçan kimi, bir ərim məni döyüb öldürürdü, mən qaçırdım. Abalam, indiyə kimi mən döyməyin tərəfdarı deyiləm. Göy, indi bizim qadınlarımız var, analarımız var. Göy, əri ona heç nə eləmir. Qışqırmır, döymür, qaçıb kişi ilə getməlidir. Şəfqə xanım, elə deyil, Şəfqə. Ayıbdır. Başımı oyun açırdılar onlar. Uşaqları bədbəxt eləmirsən, qoymursan, nədir, nədir, ərə gedirəm, qaçıram. Başımız oyun açırdı, o qədər uşağa neynirdiniz. Bir dənə uşaqla boşanıydınız, ya bir dənə uşaq. Varın idi, uşağın yaşayaydın da, gərək kişi tapıydın özünü. Dörd dənə uşaq dünyaydı. Hardan döyülürdü? Heç biz bilmirik, bəlkə heç döymübsiz. Bəli, bəli. 4 yaşın olanda qızının ayağını belə qırdın, mənim anam. 11 yaşına qədər sənin qızın yeriyə bilmədi, ey gözəl anam. Dəhşət deyib, ana deyir ki, doğrudur mu? Doğrudur, o doğrudur. Nətər oldu, bütün hamısı yalan oldu. Yox, o doğrudur. A, bunu çıxardın, ey, burdan vabşi, çıxardın, geçsin. Amma düzgün uşaqları fikirləşmək lazımdır. Xahiş edirəm, qızlarınızı qoruyun. Evdə qız uşağı olan ana, bacım, başıma dönün. Olmaz. Baxın, kişilərə, qadın, əlbəttə ki, təklik Allaha məxsusdur. Bir dəqiqə, Samirə xanım. Hər bir qadın xoşbəxt olmağa layiqdir. Ailəniz yoxdursa, dağılıbsa, ikinci dəfə ailə qurmağı qurun. Normal qursunlar. Xoşbəxt olun. Siz xoşbəxt olmağa layiqsiniz. Amma mən sizdən xahiş edirəm, o ailə qurduğunuz kişiyə əziyyət çəkib dünyaya gətirdiyiniz övladları qurban verməyin. 100 kişi qurban olsun mənim övladlarıma. Mən o kişini tapa bilərəm, ikinci dəfə, üçüncü dəfə ərə gedə bilərəm, amma övladlarımı tapa bilmərəm. Nədir bu? Necə sən? Mən elə şeylər var, açıqlaya bilmirəm. Sən qızlarını ayağa vermirsən. Açıqlaya bilmirəm, baxırsan bu məktubu, bunu mənə əfsanə yazıbdır. Çıxarın onun şəklini oradan. Çıxarın, əfsanə tapılıbdır. Əfsanə tapılıbdır.
Heç birinci kişinin çıxarsız. Böyle birinci kişi ola ola yəqin ikinci kişi. Baxın, ana. Sən övladının ayağını 4 yaşında uşaq. Necə ürəyin gəldi? Mən eləməmişəm. Necə sən ondan sonra sən o kişiyə salam verdin? Niyə onun qapından qovmadın? Hə? İndi tamaşaçı deyəcək, xoş gedəm qınıyır. Bəsdir gizlətdin bir çox şeyləri. Bax, düz deyirsiniz, nəyə qınıyır sizi? Qoy kim nə deyir desin, mən demişəm. Uşaqlar mənim həyatımdır, o istər mənim. Övladım olsun, istəyir tanımadığım birinin övladı olsun. O uşaqlar üçün ölümə də lazımsa gedərəm. O uşaqlar üçün həyatda hər şeyimi itirərəm. Çünki onlar günahsızdılar. Onlar bu cəmiyyət üçün gələcəkdə şəxsiyyət kimi formalaşıb bu millətə, bu dövlətə xidmət edəcəklər. Biz uşaqları qorumalıyıq. Biz onları müdafiə etməliyik. Siz gələcəyə, bax, necə gözəl qızdır, baxın. Onun gözlərinə baxın, həyat eşqi ilə yanır. Mən psixoloq deyiləm, amma mən 9 ildir sizlə çalışıram. Ona görə hər kəsi üzündən tanıyıram. Pis və yaxşıdır baxışlarından tanıyıram. Siz qızınızı məhv etmişsiniz. Siz oğlunuzun ölümünə bais olmuşsunuz. Olmusan, ana, qurban olum sənə, gəlmisən. Amma etiraf et, bir kişiyə qurban vermişsən. Dəymir sizin öz... Bilirsiniz necə? Han o kişi? Yoxdur yanında. Kimlə qaldın? Olmaz. Yalnız. Tək qaldın. Amma kimin günahıdır? Özünün. Balaların yanında olsa indi yanında olacaqdı. Balalar davam edir. Onunla bağlı gələn xəritə ilə Arzunun Türkiyədəki bacısının nə əlaqəsi var? Özünü də gətirmişəm. Xoşqədəm Hidayət qızının Arzunun bacısı ilə görüşü baş tutacaqmı? Qonşu zənginlə də Xoşqədəm xanım gəlib. Kinarə həqiqətənmi xalasının yanındadır? Xəstədir, ağır xəstədir. Az sonra sən axtarıram da. Aytənimizə yardım edək. Gəlsin ekrana Aytənin bank hesabıdır. Aytənin adına açılmış bank hesabıdır, əziz tamaşaçılar. Xahiş edirəm sizdən. Çox az bir vaxt qalıbdır. Sizin dəstəyinizə, sizin köməyinizə gözəl Aytənimizin, nur üzlü Aytənimizin ehtiyacı var. Biz imkansız bu ailəyə yardım edək. Güçsüz və övladını sağaldıb, sonra nə baş verirsə versin deyən atanın, əsl Azərbaycan kişisinin bu dərdlərə, ailəsindəki problemlərə kişi kimisinə gələn bu kişinin övladına yardım edək və ümid edirəm də ki, Azərbaycanımızın gözəl qəlbə sahib oğulları, qızları, analarım, bacılarım yardım edəcəkdir. Necə ki, Zərifəmə yardım etdilər. Aytənimə də yardım edəcəklər. İsmailin şəkli ekrana gəlsin. Mürsəlov İsmail Rasim oğlu. Heç bir şey bu axtarışdan bizi geri çəkməz. Bunu bilin. O ana üçün çəkilmərəm. Çünki o ana zəhmətlə övlad böyüdən analardandır. Yazırsınız o ana ilə bağlı mənə. Ay, yalan danışır filan. Ana yalan danışmır. Nə danışırsa doğru danışır. Araşdırmışıq. Baxın, bu qadını dünən mən müdafiə edirdim. Amma bugün görürsünüz, qalmışam belə. Amma o ananı müdafiə edirəm. Ümumiyyətlə, fərd yetişdirməməliyik. 18 yaşına çatanda hər kəs ayağı üstə dayanmağı bacarmalı. Bəli, biz valideyn kimi üzərimizə çox böyük məsuliyyət düşür. Uşağın tərbiyəsi, təhsili, bütün kapital təhsilə qoyulmalıdır. Bunları bilirik. Amma əziyyət çək, böyük, başa çatdır 40 yaşında kişiyə də bax ki, ana ilə gəlib ev tələb eləsin. Yox. Yardım etməlidir ana, nəvəsinə. Baba yardım etməlidir. Baba görəndə ki, ata görəndə ki, oğlun imkanı yoxdur qadın saxlamağa, oğlum evlənsin, bir oğlum var, gözümün ağı qarası var, toy eləyim, nəvə görüm, istəyinə düşməməlidir. Əgər sənin oğlun
ev sahibi deyilsə, düz de ola bilər ev sahibi olmasın. O qədər biz hamımız güya ailə quranda evimiz var idi. Zəhmətimizlə işlədik, aldıqda kimin evi var idi ki? Ay, şəxsiyyət malı, kimi formalaşmayıbsa, ailəsini dolandıra bilmirsə, uşaqlarına baxa bilməyəcəksə, bir uşağa baba, nənə, bibi, əmi baxacaqsa, elə oğlu evləndirmən. Bu başqa məsələdir. Amma ananın da borcu deyil ki, 40 yaşında bütün dərdi çəksin də. Amma baxın, nə qədər yaxşı anadır. Gəlib oğul axtar. Aksiyada bir nəfər gəlib Lənkəranda mənə deyir ki, anamız, atamız ölüb, anam bizə baxıb. Anam ikinci mərtəbədə qalıb, mən birinci mərtəbədə arvadımla. Məhkəməyə verirəm, anamı salım aşağı, özüm çıxım yuxarı. Pul qazanıb, qapını açdım, dedim, xoş getdim. Düz elədiniz. Bəli. Düz ev yola saldınız. Bəli. Anana ev aldın. Anaya ev alıb ikinci ən yüksək mərtəbədə saxlamalısan. Gör nə gündə də. Anam ikinci mərtəbədən endir birə. Çünki arvadım belə istəyir. Deyə bilməzsən, otur. Çünki əfsanə məsələsinə gəlmişik. Ana, qızın bilirsən hardadır? Mən onları əziyyət edəyəm, çəkdim, baxdım. Mən baxdım onlara, mən onları atmadım. Keşke atsaydım. Elə baxmaqdansa, baxmamağın daha yaxşıydı. Bir kişinin ayağına verdin qızları. Heç kimə vermədim. Övladlarını bir kişinin ayağına verin. Özə bilsən necə getmişsən? Həyat yoldaşını qoyub getmişsən, xanım. O kişi ilə elə qoşulub getmişsən. Yazığımız gəlmir sənə. Yazığımız gəlmir sənə. Qoşulub o kişi ilə getmişsən. Həyat yoldaşın səndən sonra başına nə müsibətlər gəlib? Qızının yazdığı məktubdan oxuyuram. Xoşqədəm xanım, mən evdən çıxanda 400 manat pul götürmüşəm. Məktubda da yazmışam, kurs yoldaşım ilə göndərmişəm ki, dinləyin. O mənə şər atır, mən 2000 manat götürməmişəm. Atamla evli ola-ola Elşən adlı biri ilə qaçmış. Həmən atamın bütün pullarını uğurlamış. Ondan sonra atam içkiyə qurşanmış və sonda maşın qəzasında dünyasını dəyişdi. Ha, belə arvadlardır da kişilərin başına oynayır. Baxın, xanım, gəlib deyirsən ki, qızımdan xəbərim yoxdur. Vallahi yazdım. Amma sənin qızın axı sənə məktub yazıb. Axı sənə yazıbdı ki, ay ana, mən səni istəmirəm. Və nəyə görə qaçmışam? Pis ana olmur. Bax, görürsünüz, pis ana deyirlər, olmur. Anadan biz doğrular mı gözləyirik? Biz gözləyirik gəlib desin ki... Yox, həmişə tərif deyirlər ki, ana müqəddəsdir, belədir, belədir. Şükür Allah, xoş gedəm xanım. Bu dəfə siz dediniz ki, əri ola-ola arvad qaçıb. Əri ola-ola, uşaqları ola-ola, xəstə uşağı ola-ola. Qaçmamışam, xoş gedəm. Sənin ucaq haqqın yoxdur danışmağa. Sən bir kişini məhv eləmişsən. Sən uşaqları məhv eləmişsən. Danışma, yəsən. Lütfən, Şəfiqə xanım, lütfən, ha? Üstünə çox getməyin. Nəyə getməyim onun üstünə? Bir dəqiqə, bir dəqiqə. Əslində bir dəqiqə. Bir ata gidəsin ki, mən qız uşağı istəmirəm. Əfsanə, bu da mənə qoyduğu hörmət. Mən onları çəkdim, yenə eləyəm. Lütfən. Danışır, buyur, nə dedi sənə? Dedi, mən qız uşağı istəmirəm. Yalan deyir, ben inanmıyorum. Allah and olsun deyirəm. Oğlumun qəbrinin and olsun. Bilirsiniz necədir? Bəlkə də o kişi sizə zülümlər verib. Mən sizə inanıram. Çünki heç bir qadın isti yuvasını qoyub arasa getmir. Nə aliment almışam, heç nə almamışam. Xoşqədəm xanım, heç nə verməyib mənə. Mən sizin dediklərini, mən sizi müdafiə edirəm. Heç sizin dediyinizi inanıram. Rəz ki, belədir. O şey heç nə yaşamağıma dəyməz. Baxın. 23 idi mən, əl ilə baxıram, Allah götürməz. Bu əllərimi ona halal eləmərəm. Bəxt eləyəndə Allah da səni bədbəxt eləyəcək. Kişi məni bədbəxt eləyəcək. Bir dəqiqə, Şəfiqə xanım. O kişi birinci dünyasını dəyişib də Allah rəhmət eləsin. Amma həyat yoldaşına və uşaqlarına elə baxmalı idi ki, həyat yoldaşı baş götürüb evdən çıxmasın. Biz inanmırıq ki, o yaxşı baxıb yaxşı Şəfiqə xanım, o yüzündən zəhmət. Baxın, da görün, nə əziyyətlər çəkir. Yox, mən indirim. Bir dəqiqə xoş gedəm xanım. Mən inanmazdım ki, belə bir qadın, bazı səhvim onda olacaqdı. Ərini ola-ola, əri ola-ola, başqa kişi ilə qoşulub qaçır. Mən qoşulub qaçmamışam.
gedeydi, boşanaydı, başka kişiye ərə gedeydi. Amma sənin qanunu ərin ola ola, at onu ki, ərin mənə pis... O günkü tapdığınız kız da dedi ki, ərin mənə döydüyü üçün qaçmışam. Yalan da xı, yalandır. Bu artıq kütləvi bir hal alır. Bu Azərbaycan ailəsi deyil. Azərbaycan ailəsi o kişidir. Yaxşı, o kütləvi hal almıyor. Xoş, Ədəm xanım, mənim oğlum rəhmətə getməmişdən qabaq pasport lazım oldu. Getdi mənə qapıya ki, mənə kağız lazımdı pasport almağa. Onlar vermədi, onlar nə tər nə idi. Mən sizə inanıram. Mən inanmıram. Mən uşağım oradan qarşı tərəfdə araşdırmışam. Polis idarəsindən sonra. Ona görə ərin səni döydüyü üçün qaçdın getdin başqa kişiyərə. Ərzulum elirdi mənim uşaqlarıma da, mənə də bizi açsın. Sən axı ərin, ikinci ər sənin uşağının ayağını sındırıb. Nəyə görə onda sən oturmuşsan onda ərdə? Beşinci sinifdə əfsanəni məktəbdən çıxartdınız. Bəli. Hara apardın qoydun əfsanəni? Hara qoydum? Evə getdim, keçdim, çıxdım oradan o məktəbdən. Apardın uşağı hara qoydun? Mən qoymadım, onu müəllimə qoydum. Məllimə gəlsən, uşaqla apardım. Uşağa deyirmişsiniz ki, sizə sual verəndə ki, bu almadı, dinə yox, bu armuddur. Mən olmamışam. Ayda, görək, uşağa aparıb ağıldan kəmlər yerinə qoyublar ki. Mən deməmişəm onu, məllimə, məktəb özü. Məktəb, məktəbin nə işi var ki, sənin uşağını götürüb aparsın? Xəstə uşağım var idi, axı evdə gəlib gedirdi. O məktəbi məhkəməyə vermək lazımdır. Evin icazəsi olmadan. O müəllimi məhkəməyə vermək lazımdır. Onu ifşa etmək lazımdır. Mən uşağım xəstə idi. Yalan deyil, bu sərbəst yaşamaq üçün öz aparır. Mənim uşağımı necə yəni götürüb müəllimə aparsın və desin ki, sən burada xəstə uşaq kimi bu internata götürülmən üçün sənə sual verəndə ki, bu almadı, səndənin armuddur. Bu armuddur, yox, bu heyvadır. Onu qızım da təsdiq edə bilər. Sən uşağı aparıb qoyanda ora, sən gerək deyəydin ki, mənim uşağını niyə ora qoyursunuz? Siz məhkəmə verə bilərdiniz, onu? Mən bilsən, heç nə bilmirəm. O, atalı xanı. Evində. Evində, ayrıldı səndən? Yox, ayrılmayıb. Yəni, istəmirəm. Bir yerdəsin sən. İstəmirsən ayrılsın. Yox, öz ailəsi ilə. Onun ailəsi var idi. Yox, yox, sonradan oldu. Sonradan oldu. Aa, səndən ayrıldı, getdi ailə qurdu. Bax, bu da sənin dəstəklədiyin. Görürsən, kişilərə dəymir, inciməsin bəzi kişilər. Dəymir övladınızı qurban vermək. Dəymir. Bu dünyada nə ananı, atanı qazana bilərsiniz? Nə də uşaqları. Nə də uşaqları. Ona görə də uşaqlarınızı, atanızı, ananızı... Kişilərə dəyişməyin. Bildiniz mi? Mən necə, amma olmuşam, Samirə xanım. Mənim qonşularım bilir, onu təsdiq eləyə də bilərlər. Zəng eləsin də qonşularınız bir dənə bəşi zəng eləmir. Necə anı olmuşuz ki? Deyə bilmirlər, bütün Azərbaycan yoxu dünya, baxın, ən reytingli sosial layihədir bu. Xanım, bu dəqiqə hansı evə, hansı çayxanaya, hansı bir... Getsəniz sən axtarır mı, baxırlar? Necə anı olmuşuz? Necə anı olmuşuz? 29 yaşından iki uşağımı mən dişimdə saxlamışam. Mən 23 yaşında uşaqlar. Baba çəkmişəm yerə, mənə yadırmayıb, baba yadırmayıb, baba yadırmayıb. Tamam, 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 xahiş edirəm, üstünə getmə. Mən baxmışam, rast gəlib yapmışam, adam nənəyə. Qızını axtarmağa çıxmışam. Bir dəqiqə, bir dəqiqə. Qızını daha geriyə qalan o qədər dəhşətli faktlar varsa, onu mən açmayacağım. Bax, orada da... Yo, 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 Şəfiqə xanım, yo, yo, açmayacaq. Mən bunu da ona görə açdım ki, uşaqlarınızı, ata və analarınızı heç bir kişiyə qurban verməyin. Baxın, o kişi o qadını aldatdı, evini, ailəsini məhv elədi. Uşaqlarından biri öldü, intihar etdi. Yaxşı qadını aldatmazdı. İkinci, uşaq belə evi tərk etdi. Hardadır, eşidəndə yenə də şoka düşəcəksiniz. Ona görə onu indi bağlayırıq efirə, qız özü et, desin ki, o hardadır. Deməli, mənim bir dənə bu məsələyə görə açdım. Çünki ürəyim ağrıyır. Sabah mənim də uşağım. Malalamaqla deyil. Bu cür verilişlər marifləndirici verilişlərdir. Hər dəfə malalayıram üstünü, amma bu dəfə dayana bilmədim əfsanənin o məktubundan sonra bunu açdım sizə. Amma bu o deməkdir ki, 100% günah bu qadındadır, əsla. Bu qadını da o vəziyyətə salan kişidir.
Hər şey məsələn. Yaxşı, tamam. Şəfiqə xanım. Bir ağaca çox adam da çatar. Şəfiqə xanım. Bu qadın özü düzgün olsa. Yox, yox, elə deyir, elə deyir. Şəfiqə xanım, qadınlar o deyir, qulağı ilə sevir. Qadınlar kişiyə inanır, sevir. Niyə qulağı ilə sevir? Başı ilə sevsin də. Yox, ay Şəfiqə xanım. Qulağı ilə sevəndə belə olacaq. Ay Şəfiqə xanım, sizin dediyiniz hamısı bütün qadınlarda olmur ki. Niyə olmur? Əl o ər oğlu oğlu atıb çıxıb gedir başqasına. Deməli, ər onu hansı vəziyyətə gətirib ki, o qaçıb. Yaxşı, xoşgədəm xanım. Uşağın ayağını sındırır, ikinci getdi. O başqa məsələdir, ona haqq verirəm mən. O başqa məsələdir, Şəfiqə xanım. Ona görə mən onu qınıyıram və elə məhz o 11 yaşına qədər yerimədiyinə görə əfsanə. Mən onu oxuyanda o məktubu göz yaşlarımı saxlaya bilmədim və tamaşaçı ümumi durumumdan da görür. İnanın mənə, mən sizə bir şeyə itiraf eləyəcəm. Dünənləri mən o hadisəni bildikdən sonra çox böyük stres keçirtmişəm. Medera hospitalında həkimləri bilir. Qolumu da onsuz da görürlər. Rəşad doktor bayaq deyir ki, nə olub sizə? Mən neçə saat sistem altında, o stresdən sistem altında oldum. Çünki mən o məktubda elə dəhşətli faktlar oxudum ki, açıqlamıram ha burada. Mən sizə cüzi faktlar açıqladım. Və özümə söz verdim ki, bu məsələni bağlamayacağım. Qadına görə yox, əfsaniyə görə yox. Əfsanə kimi uşaqları incidən valideynlərə görə, əfsanə kimi qızlarını ikinci dəfə ailə qurub, ailə qurduqları kişiyə qurban verənlər üçün açıqlamayacağım və gizlətməyəcəm. Və o kişi, baxın, uşaqlarını, hər şeyi qurban verdi bu qadın. O kişi nə etdi? Yarı yolda bu qadını buraxdı, oğul intihar eləyib, bir xəstə uşaq yanında, bir qızı da ondan imtina etdi. Bu bir faktdır. Baxın, dəyişməyin. Dəyişməyin övladlarınız, dəyişməyin. Əfsanə bağlanacaq defirə. Amma mən istəyirəm ki, bizim həkimlərimizə özlərin təşəkkürümü bildirim. İki həkimimiz var burada. Sabahda Cahit Şahbazov gələcək, hər kəs bilsin. Bizim dəyərli göz doktorumuz Cahit Şahbazov gələcəkdir. Biz boş dayanmadıq, yenə onlarla əməliyyatı həyata keçirtdik və sezon bitənə qədər də Cahit Şahbazov onlarla insanı əməliyyat edəcəkdir. Və bütün yay boyu Rusiyadan, Ukraynadan, Orta Asiyadan gələn Cahit Şahbazovu seçib xarici ölkələrdən gələnlər üçün növbədən kənar qəbulları həyata keçirəcək bu öz yerində. Medera Hospitalının dəyərli həkimi, dermatologumuz Firayə xanım, sizə təşəkkür edirəm. Lənkəranda çox böyük bizimlə birlikdə fədakarlıq etdiniz. Həm bir ana kimi fədakarlıq etdiniz, həm bir həkim kimi. Mənim gözəl Ömərimi, canım, ürəyim, 2 yaşlı Ömərimi də yanına aldı. Həftə sonunu Lənkəranda keçirtdi. O süjeti izləyək Şahin. Tamaşaçılar baxın, amma bir də təkrar edək. Necədir? Xəstələrimiz çoxdur. Siz də, mən də çox yorulduq. Diğer doktorlarımız da çox yoruldu. Sonuncu şəxsə qədər qəbul edin. Təbii ki, elə də olacaq. Sözün açığı, mən ilk dəfədir bir dermatologla səfərə çıxıram. Aksiyamızda ilk dəfədir ki, dermatolog var. Bilirsiniz ki, Fəraya xanım Türkiye'de təhsil alıb, uzun müddət Türkiye'de çalışmış. Bizim dəri zöhrəvi xəstəliklər üzrə mütəxəssisimizdir, Medera Hospitalının həkimidir. Və mən inanmazdım ki, bu qədər problemi olan insanlar var. Nə ilə bağlıdır, özüm bilmirəm. Elədir, elədir. Sizə mən çox mani olmayacam. Çünki xəstəliklər çox sağ olun, xoş qədəm xanım. Kömək edək insanlara, bəzilərinə pulsuz yardımlar edəcəksiniz. Elədir, təbii ki, elədir olacaq. Alqışlayaq Fəraya xanımı, həm Fəraya xanımı, həm onun həyat yoldaşı, Medera Hospitalının dəyərli qulaq burun boğazçı doktorumuz, Türkiyədə təhsil alan iki həyat yoldaşı, özə həyat yoldaşı Tural bəydir Fəraya xanımın. İlahi, necə gözəl insandılar, necə gözəl peşəkardılar və inanın mənə ki, Fəraya xanım, mən Lənkərana gedənə qədər bilmirdim ki, o qədər dəri xəstəliyindən əziyyət çəkən insanlar var. Biz
sizə təşəkkür edirik, Xoşqədəm xanım. Mən özüm də düşünmürdüm ki, heç Bakıda bu 2 il yarımdır biz dönmüşük. Mən bu qədər xəstə görməmişdim. Yəni çox ağır xəstələrimiz var bizim Lənkəranda. Sizin sayənizdə biz onlara ulaşdıq. Çoxunun heç Bakıya gəlmək durumu yox idi. Böyük ehtimalda bundan sonra gəlməzlər ki, çünki deyirlər ki, yardım etdiniz, yazdınız reseptlər. Təbii ki, təbii ki və hər zaman da razı, hər zaman da necə deyirlər, əllə, ayaqla razıyam. Hər zaman nə vaxt gəlsələr, qapım hər zaman onlara açıqdır. Çünki sizin sayənizdə tanıdıq onları. Siz olmasaz, bu veriliş olmasa, sən axtarın veriliş olmasa, bütün ekiplə orada əziyyət çəkdiniz. İndi tamaşaçılarımız ancaq ön hissəsini görürlər. Arxa hissəsində sizin çəkdiyiniz əziyyəti biz gördük. O qədər insan gəlmişdi ki, 2 saat biz daxil ola bilmədik. Yəni 2 saat gözlədik ki, bizim əzizlərimiz, polislərimiz o sakitçiliyi yaratsın ki, sonra biz qəbula başlayaq. Siz də həkimlər də bizlə bərabər çox əziyyət çəkdiniz. Ən böyük əziyyət sizə düşdü, çünki biz hərəmiz hissə-hissə, o 500 nəfər gəlmişdirsə 100-ə 100-ə böldük. Siz o 500 nəfərin hər birindən çox əlaqə saxladınız, hər birinə kömək oldunuz. Çox sağ olun. Minnətdaram. Siz sağ olun ki, varsınız. Və bizim xeyriyyə aksiyalarımız davam edəcək. Yayda istirahətə getdi, yoxdur. Söz vermişik bütün rayonlara gələcək. Ona görə efirlərimizi izləyin. Elanlar gedəcəkdir ki, biləsiniz. Və Fəraiyə xanım da təbii ki, Medera hospitalındadır. Dəyərli Medera hospitalında, Azərbaycanın peşəkar həkimlərinin çalışdığı Medera hospitalındadır. Müraciət edin, gəlin, dəri xəstəliyi çox önəmlidir, gələcəkdə çox ciddi fəsadlara yol aça bilər. Ay keçib gedəcək, bir krem alım, sürtüm və ya bir, nə bilim, dərman alım, içim, gedim, elə bir şey yoxdur. Gələcəkdə ciddi fəsadlara yol aça bilər. Çünki mən ilk dəfə idi bir dermatoloqla işləyirdim, gördüm də ki, həqiqətən də çox ciddi fəsadlara yol açan bir xəstəliklərdir. Əfsanə telefon xəttinə bağlanacaqdı. Sizlər də mənim kimi şok olacaqsınız. Necə oldu ki, əfsanə oradadır? Görün, analar, atalar övladlarını hansı səviyyəyə gətirib çatdırırlar ki, arxaya, qohumuna, sevdiklərinə, arxadakı xəstə bir ananın doğduğu qıza, oğlana, qardaşa, bacıya baxmadan bütün həyatının üstünə xətt çəkir keçmişini və gedir. Əfsanə özü danışsın. Xəttə də Əfsanə. Əfsanə, buyur, anan səni eşidir. Bütün fakt... Çinarə ilə bağlı araşdırmalar davam edir. Onunla bağlı gələn xəritə ilə Arzunun Türkiyədəki bacısının nə əlaqəsi var? Özüm də gətirmişəm. Xoşqədəm Hidayət qızının Arzunun bacısı ilə görüşü baş tutacaqmı? Qonşu zənginlə də Xoşqədəm xanım gəlib. Çinarə həqiqətənmi xalasının yanındadır? Xəstədir, ağır xəstədir. Az sonra sən axtarıram da. İsmailin şəkli ekrana gəlsin. Mürsəlov İsmail Rasimoğlu axtarılır. May ayının 21-də iş adı ilə evdən çıxıb və geri dönməyibdir. Müxtəlif onun itməsi ilə bağlı xəbərlər gəlir bizə. Bir nəfər xanım da gəldi. İyun ayının 5-6-sında İsmail mənimlə yazışdı. Həmən telefon polisə verilibdir. Araşdırmalar gedir, yəqin ki, anasına məlumat verirlər. Hə? O telefonla bağlı sizə məlumat verildi. Sizin haqqınızı niyə soruşmursunuz ki onlardan? Gedəcəm, yəni mən biz bilirsiniz ki, nə məlumat varsa hüquq mühafizə orqanlarına veririk. İsmail'la da bağlı gələn o mesajlar ki var idi. O mesajların hansı telefondan gəldiyini, hətta həmin xanımla mən İşi aparan şəxsi də danışdırmışam neçə gün bundan öncə. Artıq bilmirəm ki, çünki onlar mənə məlumat verəsi deyil ki, ailəyə məlumat verəcək. Amma ailədə də məlumat olsa yəqin ki, mənə deyər. Onun üçün... Ondan olan, nə bir telefon olan kimi sırası gəlir ki, öyrənək görə xəbər verir, görək nədir. Artıq onları məlumat veriblər də. Əgər bunlar belə həsrətlə bu İsmaili gözləyirlərsə, hər dəqiqə polisdən əlaqə saxlamalıdırlar. Bəli, Mirzəcanla da bağlı, bizə Mirzəcanla da bağlı nə gəlirsə, hamısını ötürürük. Hamısını polisə veririk, xanım.
Kim bunu görür, harika görür. Zəng edib sizə desin. Biz ümidimizi bağlayıb sizin yanınıza gəlmişik. Yox, siz gəlmisiniz, axtarışımız da gedir. Əlbəttə ki də getməlidir və hər dəfə də mən Mirzəcanın rəsimləri ekrandadır. Bunlar gedir və gedəcək. Amma məsələ bundadır ki, gələn məlumatları da polisə veririk. Polis bizə məlumat verməyə bilər. Amma siz ailəsizsiniz. Gedin qapılarını döyün ki, əlaqə nömrəsi verildi. Nə nəticə oldu? Bax, məsələn, məktub, nədir, telefon gəldi, mən Şəfiqə xanım özü zəng edib verdi, məlumat veribdi. Yəni, bunları, o cümlədən İsmail, artıq iki gün öncə verilibdi bu telefon. Yəni, iki gün öncə verib. Elə imkanlar var ki, onlar mənim əlimdə deyil. Mənim əlimdə olsa, saniyədə sizə xəbər verirəm. Amma yəni, mənim əlimdə o bir çox imkanlar yoxdur. Mürsəlov İsmail Rasimoğlu ilə bağlı xəbəriniz varsa, xahiş edirəm, anonimlik qorunacaqdır. Zəng edin. Mirzəcan da, verin Mirzəcanın şəkilin. Çox Mirzəcanla bağlı bizə zənglər gəlir. Ay taksidə gördük, ay orada gördük, ay burada gördük. Xahiş edirik. Gördünüz? Anında tutun qolundan bizə zəng edin. Polisə zəng edin. Yanınızdakı polis bölməsini aparın. Aparın orada yanınızdakı polis bölməsinə təhvil verin polisə. Yaxınlaşın, narahat olmayın. Bizə zəng edin, anonimlik qorunacaqdır, söz verirəm, həmişə də sözümü tuturam. Və mənim gözəl Aytənim, gözəl Aytənimin bank hesabı gəlsin. Elə oturanda bilmirəm necə eləyim, mən demişəm Aytən efirə gəlməsin. Amma Aytən gəlir. Gör necə çox əziyyətlə də oturur orada. Uzaqdan, hər gün Şirvandan gəlib gedirsiniz, hə? Mən xahiş edirəm, bəlkə biz sizə bir oteldə yer ayırtdıraq. Yəni, ürəyim ağrıyır, hər gün siz o əziyyətlə o qızı aparıb gətirirsiniz. Mikrofonu götürün, yəni bəlkə yer ayırtdıraq sizə. Xanım, hər gün Şirvana gedib bizdə bu əziyyət döyürək. Aytən, mən ümid edirəm, Aytən inşallah sağalacaq. Mən o günü görəcəm, mən o ümidlə yaşayıram. Aytən. Bu pul yığılsın, səni göndərək əməliyyata, Türkiyədən gələndə səni ziyarətgaha özüm aparıb, qurbanını kəsib, ayaq yalın niyyət edirəm. Allah canı sağ olasın. Allah qəbul eləsin. Allah canı sağ olasın. Allah sizlə razı olsun. O qurbanını paylayacam, qurban kəsəcəm, qurban deyirəm, qızım. O gözəl gözlərin gülsün. Bu sənə lazım olan əməliyyatın üçün vəsait yığılsın, əməliyyatın olsun, xoş gedən bacın, xalan. Allah sizin canınızı sağ eləsin, Allah sizdən razı olsun. Qurbanını özü kəsəcəkdir. Allah cəmi qurbanları qəbul eləsin. Allah sənə də arzu çatırsın. Sən gəlmə də, ay Aytən. Sən belə narahat olursan studiyada. Xoş qanım xanım, mən bir ağlar utandığım üzr istəyirəm. Burada... Xəstələr gəliblər, sizə köməkli, həkimlərdən kömək istəmək, o xəstələr gəlib Aytənə köməkli gəliyirlər. Mən də deyirəm. Mən xəcələt çəkdim, utandım mən. Valla razı da öyrənmə olmaq. Mən sağlam insanlardan köməkli istəyirəm, imkanlı şəxslərdən, möhtəbər insanlardan, özündən deyən oğlanlardan, özünə güvənən insanlardan, öz pıllarından, kimisə pıllından yox. Öz halal pıllarından, Aytənə köməkli istəyirəm. Mənim o gözəl qızım hanım Fatiməm. Fatiməm belə, nənəsi buradadır. Mənim bilirsiniz ki, Fatimə də xəstədir. Skalyoz xəstəliyindən əziyyət çəkir. İndi onu inşallah dedim bugün əməkdaşlarımıza. Yeni mövsümdə onun da əməliyyatını eləyəcəm. Söz verirəm sizə. O cür xəstə qız, bir də görürəm ki, mənim Fatiməm dünənləri deyə də bilmirəm nə qədər. Ay canım, xahiş edirəm, siz bura bizdən kömək istəmək üçün gəlmişsiniz. Biz köməyi o insanlardan istəyirik ki, həqiqətən o insanların imkanları var. Sizi incitmək istəmirəm. Mən bura Aytənin sağlamlığı üçün köməyə gəlmişəm, çörək puluna gəlməmişəm, Allaha and olsun. Mən olan çörəklərin qazanıram, xəstə canımdan olan hamısın, nə təminatlar var onu ödəyirəm mən. Bir də Aytəni, Allah bu, Allahın köməklə sağalacaqdır. Necə qürurlu bir Azərbaycan kişisidir.
Mən xəstəyə yatdım, ancaq yata bilmirdim mən evdə. Bir dənə xahiş edirəm, Şahin, bir şey olsun Aytənin boynuna, çünki narahatdır, mən çox narahatım. Onun boynunun arxasına nəsə qoyaq ki, bəlkə həbə, hə, ver mənə onu. Çünki Aytən çox narahatdır. Aytən, mən istəmirəm, bəlkə ata gəlsin qızım. Sən gəlmə, bax, deyəcəm bizim əməkdaşlarımız sujeti çəkər, sənin müraciətini. Bir dənə, mən kömək edeyim. Yaxşıdır, rahatsan. Hə, düz qoydum, ata. Hə, yaxşıdır. Yox, mən gələcəm. Gəlmə də, əbə sən birinə rahatsan axı. Mən evdə də rahat olaram. Mənim ümid qapım buradır. Evdə qala bilmirəm. Ümid qapım buradırsa, burada da ata oturacaq, ondan sonra Xoşqədəm xalan müraciət eləyəcək, ekspertlərimiz müraciət eləyəcək. Sənin mən deyəcəyim hər dəfə canlı bağlayacaq sən müraciət. Çünki sən burada narahat olursan, qızım. Görürəm onu. Görürəm onu. İnşallah, bəlkə də heç sabaha qədər bu pul yığılacaq, heç sən əməliyyata gedəcəksən. İnşallah yardım edəcəklər. Xoşqədəm xalq, 100% məncəm Azərbaycan xalqı çox gözəl xalqdır. 100% deyirəm ki, o pul yığılmalıdır. Onun üçün ki, İnşallah, inşallah. Arxaya inam olam. Rəşad bəy, nə qədər insanlar gəlir sizin üçün? Bizim dəyərli kardiyologumuz. Çox minnətdaram, yaxşı insanları göstərmək lazımdır. Kömək edən insanların çoxu istəmirlər ki, onların adı çəkilsin. Amma mən hər dəfə adını çəkirəm. Keçən dəfə Zərifəyə 500 manat çıxartdı cibindən Rəşad doktor. Dedi ki, mənim imkan... Baxmayaraq ki, yüzlərlə insana sən axtarramın göndərdiyi insanları pulsuz müayinədən keçirir adam. Amma cibindən də çıxartdı 500 manat Zərifənin əməliyyat puluna yardım etdi. Mən Zərifənin ailəsinin adından sizə təşəkkür edirəm. Allah ürəyinizə görə versin. Azərbaycanın sizin kimi gəncləri olması ilə mən fəxr edirəm. Siz gənclərsiniz. Siz bu ölkə üçün lazımlısınız. İşinizlə, əxlaqınızla, tərbiyənizlə. Siz gələcəkdə ailə başçısısınız. Siz bir qardaşsınız, bir oğulsunuz. O anaya xoşbəxt ki, o ana ki, sizin kimi oğullar böyüdübdür. Bizim ölkəmizə də, dostlarımızın sırasında da, Aytən kimilərə də sizin kimi oğullar, geniş ürəyə sahib olan gözəl ürəyə sahib olan oğullar lazımdır. Baxmayaraq ki, Rəşad bəy Türkiyəyə gedəcəkdi, amma mənim bir kəlməmlə ki, Rəşad bəy, bu həftə Türkiyəyə getməyəcəksən. Lənkərandan ürəklə bağlı çox müraciətimiz var. Mənimlə birlikdə Lənkərana gedəcəksən. Rəşad bəy biletini dəyişdi, dedi, tamam Xoşqədəm xanım. Türkiyəyə getmədi, orada televiziyada onun verilişə çağırmışdılar. O verilişdən imtina elədi, Lənkərana, sizin üçün məsələs tamaşaçılar, mənim də şorbada birazca duzum olsun deyə Lənkərana getdi. Göstərin o görüntüləri. Kardiyologumuzun otağına yaxınlaşaq. Rəşad bəy, iş necə gedir? Xəstələrimizi müayinə edirik. Aksiyamız davam edir. İndiyə qədər çox bir insanlar var çöldə, yəni kardiyolog. Xəstəmizi yola saldıq, indi yəqin ki, bir 100-dən çox da gözləyən çöldə var. Çöldə çox insanlar gözləyir, inşallah yetişməyə çalışacağıq. Uğurlar arzulayın, mayə olunur. Təşəkkür edirəm. Minnətdaram. Yüzlərlə çox bilirəm ki, ürəklə bağlı çox müraciətlər vardı. Daha çox nə ilə bağlı əziyyət çəkirdilər? Əsas təzyiq problemi olan çox idi xəstəmiz. Ürəyin işəmi xəstəliyi olan xəstələrimiz çox idi. Onları müalicəyə götürmüş. İndi Bakıya da inşallah kontrollara gələcəklər. Gəlməsələr, bəlkə biz bir də Gəlirsən bir də gedək, sevdi zadiyəsən Lənkəranı. Mən də Cənub bölgəsini sevirəm, onlara canım qurban olsun. Çox böyük sevgi var orada, sən axtarırama. Hansı çayxanaya girirsən, hansı bir tərəfdə ancaq sən axtarırama baxırlar. Allah sizdən razı olsun, sizə qurban olaram. O sevginizi, o dualarınızı bizdən əksik etməyin. Bu insanlardan ümid yeri kimi gələn,
Burada bizden kömək isteyen Ayten balam var, Ayten kimiler var. Her zaman dualarınız bizimle olsun. Bizim değerli doktorumuz. Çok sağ olun Xoşqədəm xanım. Sizin vasitənizle biz de sevap kazanmış olduk, insanlara ulaşmış olduk. Həqiqətən çok insan var idi orada. Bakıya gələ bilməyəcək durumda olan insanlar. Biz onlara gedib orada kömək olabildiksə, nə mutlu bizə. Çox sağ olun. Çox sağ olun. Və qeyd edeyim ki, bizim, mən həmişə sən axtarım da çalışıram ki, peşəkar insanlar olsun. Mənim, hamı mənə etibar eləyir. Sabahları zəng eləyib deməsinlər ki, ay xoş gedəm. Bəs sənə inandıq həkimə getdi. O həkim niyə yaxşı həkimdir? Ona görə də çalışıram. Xaricdə təhsil alan, ixtisaslaşan, uzman adını mütləq mən diqqət edirəm ki, o uzmandır yoxsa yox. Çünki Türkiyə elə bir yerdir ki, orada uzman adını hər kəsə vermirlər. Çox böyük imtihanlardan keçməlisən də. Türkiyədə, bax, burada oturan həkimlərin, demək olar 99%-i Türkiyədən uzman adını alıb gələn həkimlərdir ki, onlardan biri də bizim dəyərli doktorumuz Rəşad bəydir. Nə xoşbəxtəm ki, sizin kimi insanla, həm İnsan kimi insanla, həm peşəkarla çalışıram. Allah sizdən razı olsun. Bu savabdan Allahım sizlərə də pay çıxartsın. Bu dualar ki var, xahiş edirəm, bu doktorlarımıza, Cahid Şahbazova, Ayten Səfərovaya, Firaya xanıma, Tural bəyə, deməli, Bəxtiyar bəyə, Əli Osman bəyə, yəni, ay balam, biz yazdıq psixologa. Deməli, Şəfqə xanım, indi həkimlərdən danışıram, ey qurban olum sizə. İndi həkimlərdən danışıram. Da hər dəfə siz həkim deyilsiniz axı ona görə. Həkim deyirik, amma biz də. Yəni, xahiş edirəm bizim bu təmənnasız, pulsuz, sizin əməliyyatlarınızı edən, sizlərə dəstək verən həkimlərimizə də pay düşsün. Allah sizdən də razı olsun ki, bizi sevgi ilə, dualarınızla qarşılayırsınız. Mən sizin yalnız sevginizi və duanızı istəyirəm. Elə bunlar da, elə sizə yardım edən insanlar da. Və təbii ki, biz təkcə xəstəliklər müalicə etmirik. Biz burada, bu böyük bir sosial layihədir. Burada axtarışlar var, burada sosial problemlər müzakirə olunur. Burada hüquqi problemləri olanlara yardım edirik ki, keçən gün mən dedim, indi bugün Tural bəylə Firaya xanımla danışmalıyam. Amma Şəfqə xanım deyir ki, yox, elə hər gün bunların adını çəkəndə məndən də danış. Danışmışıq da sizdən. İndi bugün onlar ilk dəfədir gəlib efirə. Ondan dualardan sonra, söhbət getdi. Amma həqiqətən də, əgər bir insan ürəklə sizə yardım edirsə, istəyir o vəkil olsun, istəyir o sıravi vətəndaş olsun, istəyir o, bax, heç burada yoxdular, amma Aytənə kömək edənlər var. Lütfən, bütün dualarınızda bu insanlar olsun. Allahım o savabdan sizlərə də yazsın, Şəfidə xanım. Sağ olun, mən dualara inanırım. Və mən dünənləri, 14 yaşlı qızını, 14 yaşlı kızını ərə verən anaya etiraz olaraq bu studiyada oldu. Mən bir sirr açım sizə. Mən bilirdim ki, o qız hamilədir. Amma onu efirdən açıqlamadım. Biləsiniz. Xoşqədəm Hidayət qızıya demişdim mi? Bəli, bəli. Xoşqədəmin fərqi budur. Xoşqədəm onu açıqlamadı efirdə. Yazmışdım. Amma mən baxdım ki, bir çox yerlərdə yazılıb. Mən onu efirdə özüm açmadım. Qorumaq istədim o qızı. Amma bu kişi Allah şahididir. Bəli, bəli. Dedim mənə, qardaşım? Bəli, mən dedim. Müsahibəsi də vardı o kişinin. O müsahibədə də demişdi. Mən müsahibədə biləndə ki, o kəlimələr var, kəsmək çətin idi bizim üçün. Çünki efir artıq başlamışdı. Mən onu efirə verməmişəm. Amma mən də reyting üçün verə bilərdim. Vermədim əziz tamaşaçılar, 14 yaşlı qızı qorumaq istədim. Bugün də mən o kişini studiyaya dəvət eləmişdim. Niyə? Çünki mən düşünürəm ki, o 3 uşaq da alınmalıdır o ailədən. Nə atada qalmalıdır, nə də anada qalmalıdır. Dövlət müəssisələrinə yerləşdirilməlidir, ata da gedib baş çəkə bilər. Atanı da bura dəvət etmişdim, hanı ata? Ata yoxdur, dünəndən telefonla zəng atmı. Necə yoxdur? Atanı yoxa çıxardıblar. Kim yoxa çıxarıb atanı? Bizdə olan məlumata görə həmin Əminə xanımın, yəni ki, uşağın anasının qardaşı ilə, bir də atanın obra arvadının qardaşı, yeznəsi də, bunun yeznəsi, qızı yoxa çıxardıb, dünən gecə 2-yə gən, güya onlarla bir yerdə olub. 2-dən sonra kişi yoxdur və telefonu da sönülür. Kişi 8-dən yoxdur, dünən 8-dən. Dünən buradan çıxandan sonra yoxdur. Buradan çıxandan sonra, aparıb çürütmüşəm onu, o evinə gedib, mən də öz evimə gedmişəm, o vaxtdan kişi yoxa çıxıb.
Yəni indi kişi yoxdur. Xeyr, zəng deyirsən, telefonlar bağlı və deyirlər ki, güya həmin o 14 yaşlı qızın anası, yəni bunun keçmiş həyat yoldaşının qardaşı ilə gedibdir. Yaxın qohumları mənə məlumatı bildirdi ki, bunu gecə 2-yəcən həmin qızın anası ilə bir yerdə olub. Hamısı yığışıblar bunun ətrafına ki, bu özü də mənə dünənlər bildirdi. Mən gedib onu polis idarəsindən bura getirib gələndə, izahatda vermişdi. Gələndə mənə dedi ki, mənə deyirlər ki, ged şikayət ərzəvi geri getir. Mən də getirmək istəmirəm. Kim dedi, kim deyib bunu? Qohumlar? Qohumlar adlarını burada çəkmək istəmirəm. 2-3 dənə adam yığışıblar qohumlar. Görürsünüz. Deyiblər, o toyda yalanla formal ne xarakter daşıyır? O qız o vəziyyətdə olduğu üçün. Formal xarakter daşıyır toyda. Yazıqlar olsun. Ata yoxdur hal-hazırda. Ata yoxdur. Biz bu məsələni gündəmdə saxlayırıq. Mən xahiş edirəm bizim əməkdaşlarımızdan. Tapın. Görün hardadır. Necə araşdırmaya başlayayım. Bu kişi tapılacaq. O kişini, o kişi məni ilgiləndirmir. Nə də o 14 yaşlı qızını düzqoş eləyən, ərə verib canını qurtarmaq istəyən ana məni maraqlandırır. O dövlətimiz var, qanunlarımız var, cəzası nədə alacaqlar. Məni ilgiləndirən o 3 qızdır. Və 14 yaşında ananın günahı ucbatından artıq yazıblar mənim demədiyim o sözü, burada səsləndirmədiyim o fikir deyilib deyə deyirəm. Hamilə qalan 14 yaşlı uşaq maraqlandırır. Hardadır? Və salam, ona görə də... Onlar da bildirir ki, xahiş edirlər ki, o bizə məlumat verən, mən sizin könüllüyünüzü, deyirlər ki, uşaqlar alınsın, verilsin, sığınacaq. Aydın, alınacaq. İnşallah. Dövlətimiz var və bu ölkədə uşaqların hüquqları necə lazımdır, qorunur. Bunu hər kəs bilsin. Uşaqlarını satmağa çalışan, erkən nigaha cəlb etməyə çalışan, incidən biri varsa bilsin. Bu ölkədə uşaqların hüquqları qorunur. Bu ölkədə illər öncə məişət zorakılığına qarşı bir qanun qəbul olunubdur. O qanunla 14 yaşlı, 13 yaşlı qızını ərə verməyə çalışan valideyn sənə çox böyük bir, ağır bir məsuliyyət düşür, cinayət daşıyırsan sən, bunu bilməlisən. Anonsumuz varmı? Əfsanə artıq xəttədir, amma deyir reklamlar yaxşı tamam, Şahin, reklamlara çıxaq. Əfsanə danışacaq, əziz tamaşaçılar. Azərbaycanda deyil əfsanə. Biz onu hardan tapdıq? Şokdur. Çinarə ilə bağlı araşdırmalar davam edir. Onunla bağlı gələn xəritə ilə Arzunun Türkiyədəki bacısının nə əlaqəsi var? Özüm də gətirmişəm. Xoşqədəm Hidayət qızının Arzunun bacısı ilə görüşü baş tutacaqmı? Qonşu zənginə də Xoşqədəm xanım gəlib. Çinarə həqiqətənmi xalasının yanındadır? Xəstədir, ağır xəstədir. Az sonra sən axtarıram da. Çinarə və Çinarə İsmailin şəkli ekrana gəlsin. İsmail axtarılır əziz tamaşaçılar. Tanıyanlar, bilənlər, görənlər, bu hadisədən xəbərdar olanlar. Anonimlik qorunacaqdır, zəng edeyim bizə. Əfsanə xəttədir. Əfsanə. Əfsanə. Əfsanə Azərbaycanda deyil, əziz tamaşaçılar. Danışdığı o qədər sözlər var ki, mən onu efirdən bu ananı sındırmaq istəmərəm. O sözləri deməyəcəm. Harda olduğunu da, hansı ölkədə olduğunu da əfsanə özü deyəcəkdir. Bəzən deyirsiniz, Çinarə də Azərbaycanda deyil. Kaş ki, elə olaydı. Çinarəni də başqa ölkədən tapaydım. Əfsanə. Əfsanə, xahiş edirik telefona yaxınlaş. Əfsanə, xoş gördük səni. Xoş, çox birinci təşəkkür edirəm ki, qızım, mənə inandın, məndən heç nəyi gizlətmədin, açıq-açıq hər şeyi danışdın. Bir çox sənin yazdıqlarını mən söyləmədim burada, səndən də bir insan kimi xahiş edirəm, bir qadın kimi xahiş edirəm, bacı kimi xahiş edirəm.
Nə olar, sən də söyləmə. Ananı bu qədər incitmə. Hani bizim psixologumuz Şahin? Bax, mən Elnur müəllimlə əlaqə yaradacağım. Danışacaqsan efirdən sonra. Ancaq mənim üçün ən önəmli odur ki, burada sənin üçün göz yaşların tökən bir ananı qoyub necə sən Azərbaycanı tərk etdin? O, hamısının yanından ağlayırıq. O, mənə nələr edibdir öz əri ilə. O, yad adamın əlində məni top kimi oynadırdı. Top kimi. Mən o yana gedirdim, bu yana gəlirdim. Mən indi hər yerim ağlayır, hər yerim. Mən indi bu dəqiqə xəstəxanalara girib gəlirəm. Mənim işi xəstədir. Yaxşı. Əfsanə, əgər elə bir şey var idisə, qohum əqraban var idi da, onlara müraciət edərdin. Mənim atam tərəfə müraciət elədim, mən getdim atam tərəfə. Gəldi, mənə hədələdi. Məndə heç kimə ziyan verən insan deyiləm. Mənə hədələdi ki, sən atan evini yandıracam, bezinlə yandıracam, onu eləyəcəm, bunu eləyəcəm. Mən hədələdi və döydü məni əminginin həyətində. Getdi, tərdəndən gəldi. Dedi ki, gəlməyəcək səsə gecə yandıracam evi, mən də qorxumdan düşdüm, ona səsəcə getdim evə. Əfsanə. Bəli. Bax, bizim psixologumuz danışacaq. İndi Elnur müəllim, mən sizə rica edirəm, Əfsanə ilə danışın. Əfsanə, gəl Azərbaycana, ailə qurmusan, çox yaxşı. İnşallah ki, uğurlu bir seçim etmişsən, qızım. İlə bağlı araşdırmalar davam edir. Onunla bağlı gələn xəritə ilə Arzunun Türkiyədəki bacısının nə əlaqəsi var? Özüm də gətirmişəm. Xoşqədəm Hidayət qızının Arzunun bacısı ilə görüşü baş tutacaqmı? Qonşu zənginə də Xoşqədəm xanım gəlib. Çinarə həqiqətən... Dəqiqə vaxt al mənə Şahin. Sponsorlarımız haqqında məlumatları verim. Baş sponsorumuz deməli Medeira Hospitalıdır. Medeira Hospitalında deməli stomatoloji şöbə fəaliyyət göstərir. Samaşaçılar dişlə bağlı nə probleminiz varsa Səhər və Ehsan Hefsol Ehsanlara müraciət edə bilərsiniz. O cümlədən Medeira Hospitalında yan Azərbaycanda yeganə qadın plastik cərrah doktor Günel Bayramlı fəaliyyət göstərir ki, rahat şəkildə müraciət edə bilərsiniz. Digər bir sponsorumuz Verazol qurd əleyhinə vasitədir. Qurd xəstəlikləri insan orqanizmə ciddi fəsadlar törədir və bu mübarizədə həkimlərin seçimi Verazoldur. Verazol isə qısa zamanda effektiv nəticə əldə etmək mümkündür. Qeyd edeyim ki, uşaqlar üçün Verazol sirop, böyüklər üçün Verazol tablet tövsiyə olunur. Verazol sirop xoşdada malikdir və qəbulu zamanı öyümə, qusma halları olmur. Verazol sirop 2 gün, tablet isə 7 gün müddətində qəbul olunur. Digər bir sponsorumuz tam təbii tərkibli Dulce Gold'dur. Sarı kökdür bu əziz tamaşaçılar. 750 mg 100% təbii sarı kök ekstraktı olan Dulce Gold qanda xolesterin aşağı salır, ürək damar xəstəliklərinin qarşısını alır, oynaqlardakı artriti aradan qaldırır, qanın şəkər balansını normaya salır, immuniteti gücləndirir və ən əsası xərçəng xəstəliyinə qarşı ən effektiv vasitədir. Qeyd edeyim ki, 012-929-a zəng edirsiniz, birbaşa evinizə gətirilir. Digər bir sponsorumuz Narınçaq Psixologiya Mərkəzidir. Narınçaq Psixologiya Mərkəzi bu ölkədə peşəkar mütəxəssislərin çalışdığı bir mərkəzdir. Uşağınızda nitqdə problem varsa, yaddaşda problem varsa, kəkələmə varsa, autizmdən əziyyət çəkirsə və bir çox testlər var, hiperaktivlik testi, autizmin öyrənib öyrənilməməsi, hara gedəcəksiniz? Təbii ki, Narınçaq Psixologiya Mərkəzinə 50 gün müddətində kəkələməyə son deyəcək uşaqlarınız. Və təbii ki, böyüklərdə də problemlər var, depressiyalar, bax bu kimi hallar. Ki var, uşaqlarınızı xilas edə bilərsiniz. Hara gedəcəksiniz? Narınçaq Psixologiya Mərkəzindən, çünki bu ölkənin ən önəmli psixologlarından biri Elnur Rüstəmov, deməli, Narınçaq Psixologiya Mərkəzində fəaliyyət göstərir. Xalqlar Dostluğunda 9-cu mikrorayonda, Gənclikdə və Gəncədə Narınçaq Psixologiya Mərkəzinin şöbələri var. Digər bir sponsorumuz Merinos'dur. Merinos'da hal-hazırda çox gözəl bir kampaniya gedir. Başqa bir yerlərdə mebel axtarmayın, 100% endirim var. Bir yataq dəstə alana bir qonaq dəstə hədiyyə edilir. Babə prospekti 64-də Xırdalan şəhərliyə ticarət
Nəzarət Mərkəzində Nərmanov rayon Əhməd Rəcəbli 29-da yerləşir şöbələri. Digər bir sponsorumuz Butam çaylarıdır. 27 növü var. Azərbaycan buketi əsəbləri sakitləşdirir. Naxçıvan buketi həzm prosesini yaxşılaşdırır. Digər bir sponsorumuz bizim Aytən Səfərovanın rəhbərliyi etdiyi sonsuzluq mərkəzidir. Gənclikdə Medlux deyilən bir yerdə artıq Aytən Səfərovanın rəhbərliyi etdiyi sonsuzluq mərkəzi fəaliyyət göstərir. Yüzlərlə ana Aytən xanımın sayəsində ana olub təkcə sonsuzluqla bağlı yox, eyni zamanda ginekoloji problemlərinizlə bağlı müraciət edə bilərsiniz Aytən xanıma. Geyimimə görə isə X-Lady qadın geyimləri dükanına təşəkkür edirəm. Neftçilər metrosunun yaxınlığında yerləşir. Türkmenistanla bağlı mənim təbii ki araşdırmalarımız var. Sabah 5-ci gün yalnız sən axtarırama həsr olunur veriliş. O cümlədən Cahit Şahbazov olacaq efrimizdə. Amma əfsanənin yerini deyə bilmirəm ana. Ağlamağa da ehtiyac yoxdur. Əfsanə xahiş etdi ki, hansı ölkədə olmamla bağlı məlumat vermə. Amma onun o ölkədən gəlib bir gənc qız kimi toyunun edilməsi, ona psixoloji yardımının, siz gördünüz nə dedi, dedi necə xəstələr. Onun üçün əlimdən gələn edəcəm və Elnur müəllim, efir bitən kimi qaçmayın, xahiş edirəm. İşiniz, gücünüz çox ola bilər, amma bir 10 dəqiqə vaxt ayırın. Əfsanə ilə bizim əməkdaşlarımız əlaqə yaratsınlar, Elnur müəllim danışsın. Mümkün qədər əfsanəni çalışın ki, gəlsin, arxanda duracam. Elə bilirsən, səni gətirib anana verəcəm. Yox, əksinə, sənə kömək eləyəcək. Həm psixoloji yardım, həm də ki, sənin toyunun ürəyin istəyən kimi keçirilməsi üçün yardım edəcəm. Ana və sənin kim analar? Uşaqlarınızı bu vəziyyətə salmayın. Ağlama, indi. Ağlama, gecdir artıq. Amma inşallah əfsanə səni bağışlayar.